Salam. Bugün çox ədnin vurğulara ayrılması mövzusuyla izaha davam edək. Deməli, müxtəsər rural istorunun köməyi ilə vurğulara ayrılma bölməsi. Baxaq bir nömrəli testə. Deməli, mənfi x plus 4-ün kvadratını deyir, çox ədniyə çevirin. Cəmin kvadratı düsturuna görə açsaq əgər, birincinin kvadratı, birinci ilə ikincinin hasilinin iki misli, bunların hasili mənfi elədiyindən mənfi hasilinin də iki misli 8, x 4-ün kvadratı isə 16. Baxaq, hansı variantda var? X kvadratı minus 8, x plus 16. Cavab 1-də Y variantı. Keçək 2 nömrəli suala. Deməli, yenə eyni şəkildə yazıram. Birincinin kvadratı. Birinci ilə ikincinin hasilinin iki misli. Burada artıq mənfi olacaq. Plus 3-ün kvadratı 9. Deməli, hansı variantda var? Y kvadrat minus 6, y plus 9 cevap B variantında. Baxaq 3 nömrəli testi. 3 nömrəli test kvadratlar fərqi ilə açılacaq. Deməli, 9 minus 9'da 1 D kvadratı. Gördüyünüz kimi bu kvadratlar fərqi de A kvadratı çıxıb B kvadratı düsturuna uyğun asılış yazaq. Deməli, 9 nəyin kvadratıdır? 3-ün. 9'da 1 isə 3'də 1 D'nin. Bir dəfə də bunların plusun 3 plus 3'də 1 D şəklində. Hansı variantdır? Deməli, C. Artıq 4 bunun təkrarı olduğundan, sadə ifadə olduğundan 4'ü yazmıram. Baxaq 5 nömrəli tapışırıq. Deməli, deyir A minus 2B kvadratını almaq üçün A plus 2B kvadratına nə əlavə etmək lazımdır? Baxın, bu o deməkdir ki, bunu biz almaq istəyirik. Buna nə əlavə etməliyik ki? Buna hansı ifadə nə əlavə etməliyik ki? Biz A minus 2B kvadratını alaq. Elə bilin ki, toplamaya aid bir tənlikdir. Buradan məçul bir həddi tapırıq. Məçul həddi tapmaq üçün siz A minus 2B kvadratından çıxmalısınız A plus 2B kvadratını. Yəni, son nəticədən bu ifadə toplananlardan birini çıxsam, digər toplanan verəcək. Hesablayaq. Deməli, bunu kvadratlar fərqindən də hesablamaq olar. Cəmin kvadratından da hesablaya bilərsiniz. İstəyirsiniz, şahidlər üçün daha rahat olsun deyə cəmin fərqin kvadratından yazın. Birincinin kvadratı hasillərinin iki misli və ikincinin kvadratı minus. Baxın, bu cəmin kvadratdır, amma öndə mənfi var, yəni bütün işarələr əksinə dəyişəcək. Mənfi A kvadrat, mənfi 4AB, mənfi 4B kvadratı. İslahlarımızı aparaq. 4B kvadratlar islah, A kvadratlar islah. Testin cavabı olacaq. Mənfi 8AB, 5-ci testdə A variantı. Baxaq 6 nömrəli suala. 6 nömrəli sual da bu şəkildə. Bizdən deyir ki, 3A plus B kvadratını bu səfər almaq üçün 3A minus B kvadratına nə əlavə etmək lazımdır? Hansı həddə əlavə etmək lazımdır? Baxın, yenə də cəmlən məlum olan həddi çıxıram. Deməli, 3A plus B kvadratından çıxmaq lazımdır 3A minus B kvadratın. İstəyirsiniz, bunu kvadratlar fərqindən açın. 2 üsulu da görmüş olun. 2 üsulu tətbiq eləsək, yenə düz alınacaq cavab. Kvadratlar fərqi nətər idi? A kvadratı çıxıb B kvadratımız. Bir dəfə minusu, bir dəfə plusun yazırlar ifadənin. Deməli, 3A plus B, bir dəfə plus bu ifadə. 3A minus B ifadəsi. 3A plus B. Bir dəfə də çıxıram artıq 3A minus B-ni. İşarə dəyişir. Mənfi 3A plus B olur. Baxın, B-lər istilah getdi. Qaldı 6A. 3A-lar istilah getdi. Qaldı 2B. 6-nı da 2-yə vursam. Deməli, eləyəcək. Hansı ki, 12 A, B şəklində bir ifadə. 12 A, B baxaq, harada var? C variantında 6-da doğru cavab. 7-yə baxaq. 7-ci ifadəni həll eləmək üçün, vurğuları ayıra bilmək üçün, siz kublar cəmi düsturunu bilməlisiniz. Kublar cəmi düsturunu açılışını yazıram. Təkrar olsun. A kvadratı minus AB plus B kvadratı deyə. Baxın, 9x kubu plus 9y kubu, təbii ki, 9 heç nəyin kubu olmadığından 9-u siz mötərizə xaricində çıxardırsınız. 9-u çıxardarsam nə qalar? X-ın kubu plus y-ın kubu deyə bir ifadə qalar. Baxın, bu kublar cəmidir artıq. Açaq kublar cəminə görə x kubu x-ındır, y-də y-ın kubudur, y üstü 3-ün kubu verər. Deməli, nəyin kubudur? Y-ın. Bunun kvadratı minus bunların hasili plus y-ın kvadratı. Baxaq, bu variant harada var? C variantı 7-ci testin cavabı olacaq. Keçid edək 8-ci testdə. 8-ci testdə isə onun əksinə kublar fərqidir.
Lakin buradan birinci 4'ü çıxartmaq lazımdır. A kub çıx, B kub qalır. Və kublar fərqli düsturu nətərdir? A çıx, B. Birincinin kvadratı, hasilləri, plus ikincinin kvadratı. Baxaq, bu variant harada var? B variantında səhv eləmirəmsə. Artıq var. 9-un nömrəli tapşırığı baxaq. Baxın, 9 nömrəli tapşırıqda siz əgər bunu fərqin kvadratına görə açsanız, düzgün nəticəyə gələmməyəcəksiniz. Bunu kvadratlar fərqindən açırıq. Hansı ki, A kvadratı çıx B kvadratı ilə. Baxın, 4 nəyin kvadratıdır? 2-nin düzdür. 4-ün əvəzinə yazıram 2-nin kvadratı və əvəz elədiyimizi artıq düstura uyğun açaq. Bir dəfə yazıram x minus 5 çıx 2. Bir dəfə də yazıram x minus 5 plus 2 şəklində. Sadələşdirsəm, bu mötərizənin içi x minus 7 verir. Digər mötərizənin içi isə x minus 3 verir. Deməli, testin cavabı bu. Artıq görə x minus 7, x minus 3. Hər ikisi mənfidir. Aha. Deməli, testin cavabı B-dir. 10-cu testə baxaq. 10-cu testdə də eyni ifadədir, sadəcə oradan. Ədədlər fərqlidir, düzdür. Və 16 öndədir. 16 minus y çıx 2-nin kvadratı. Baxın, 16 nəyin kvadratıdır? 4-ün. 16-nı yazıram, 4-ün kvadratı çıx y minus 2-nin kvadratı. Bu da bərabərdir. Bir dəfə minusundan açıraq mənfisi ilə 4 minus bu. Bir dəfə də yazacaqsınız 4 plus bu ifadə. Plus olanda işarə dəyişmir. Amma minus olanda bu ikinci ifadənin işarəsi əksinə dəyişir. Baxın. İndi sadələşdirək. 4-dən 2-ni topla 6 minus y. 4-dən 2-ni çıx 2 plus y deyə bir ifadə alındı. Baxaq. 6 minus y 2 plus y. Hansı variantda var? Baxın, 10-cu testdə bizim tapdığımız variant B variantında olacaq doğru cavabı. Baxaq, 11 nömrəli suala. Görək, 11 nömrəli sualda nə deyir? A, 11 nömrəli sualda buldu, buna aiddir. Bunu da bilin, yazıram. Artıq 12-ni əldə eləməyəcəm, onu siz özünüz sərbəst yaza bilərsiniz. Deməli, 9 artıq nəyin kvadratı bilirik üçün. O zaman bir dəfə yazırsınız, x minus 3, çıx 3, vur. X minus 3 plus 3. Baxın, x minus 3 mənfi 3, mənfi 3, mənfi 6 verəcək. Burada isə 3-lər islah gedir və x qalır. Deməli, testin cavabı x olsun, x minus 6. Cavab olacaq C variantı. Baxaq növbəti bir sualı. 13 nömrəli sualı. 13 nömrəli sualı bilmək üçün siz A kub çıx B kub düsturunun açılışını bilməlisiniz. Hansı ki, necə açılır? A minus B. A kvadratı plus A plus B kvadratı. Çünki görüntüdə göründüyü kimi 2Y minus 3Y 9X kvadratı plus 6XY plus 4Y kvadratı. Baxın, bu 2Y'in kvadratı var burada. 3X'in da kvadratı var və hasilləri var ortada. Deməli, bu nəyin açılışıdır? Olacaq 2Y'in kubu minus 3X'in kubu. Sadələşdirsək əgər, 2Y'in kubu eləyəcək 8Y kubu, bu da 27X kubu kuba yüksəlsək. 8Y kubu minus 27, yəni kublar fərqi düsturu. Bu da hansı ki, Y variantında var. Baxaq, 15 nömrəli testdə artıq 14 də kublar cəmidir. Orada da deyək də şifahi surətdə deyim, bu 2X'in kubu, bir də 5Y'in kubunun açılışıdır. Bu da hansı ki, eləyəcək 8X kubu, 125Y kubu, yəni Y variantı. 15-ci testdə biz bu ifadəni cəmin kvadratına gətirə bilərik. Lakin burada 3, məsələn, heç bir ədədin kvadratı deyil də, belə deyək, tam ədədin kvadratı deyil, həqiqə ədədin kvadratı deyil, artıq irrasional ədədin kvadratı olar. Burada neyə bilərik ki, bəs biz bunu cəmin kvadratına gətirək? 3-ə çıxarda bilərik mötərizi xaricinə. 3-ü x kvadratı plus 4x-i plus 4y kvadratı. Buradan da 3-ü çıxartdıq. Bu içəri x plus 2y-in kvadratının açılışıdır. Deməli, testin cavabı olacaq 15-də C variantı. Baxaq növbəti səhifəyə. Deməli, 16 nömrəli testdə də eyni üsulla 5x kvadratı plus 10x-y plus 5y kvadratından siz 5-i mötərizi xaricinə çıxardın. X kvadratı plus 2xy plus y kvadratı.
Artıq görürsünüz ki, içeride cəmin kvadratı düstur qaldı. Hansı ki, x plus y'nin kvadratı. Deməli, hansı variantda var? B variantında testin doğru cevabı. 17-ci formada testin vurğuları ayırmaq üçün siz ilk öncə ortaq vurğu mötərizi xaricinə çıxartmalısınız. Baxın, bunların ikisinin de içində ortaq vurğu B vurğudur. B-ni çıxardırıq, artıq B-nin üzerinde birinci dərəcədir. Çünki ən kiçik dərəcəli B, B üstü 1-dir. Qalır burada nə uşaqlar? A kvadratı. B kubundan B-ni çıxardığında nə qalır? B kvadratı. Müxtəsər vurma düsturunun kvadratlar fərqi yəni olan düstura görə açsam, A minus B, A plus B deyə bir açılış olur. Görək harda var? B vurulsun, A minus B, A plus B. 17-ci testdə də C variantı doğru cavab olacaq. Baxaq o zaman 18-ci testdə. Baxın, 18 tipli testləri siz əslində kvadratlar fərqinə görə açmalısınız. Lakin mən sizə göstərəcəm ki, bunu fərqin kvadratına görə də açsanız, yenə eyni nəticəyə gələrsiniz. 18 nömrəli testi fərqin kvadratına görə açacağım. 19-u kvadratlar fərqinə görə baxın. Deməli, çünki burada sizdən sadələşdirməni istəyir, hər iki üsulu tətbiq etmək olar. Baxın, bunu fərqin kvadratına görə açaq. Birincinin kvadratı. Birinci ilə ikincinin hasilinin kimisi, plus ikincinin kvadratı. İkincini də açıram. Yalnız qarşıda mənfi var deyəni, işarələr dəyişəcək. Yəni, olacaq nə? Deməli, olacaq belə də. Mənfi 3'ün kvadratı 9. Hasillərinin kimisi mənfi eləyir. Mənfi 6 eləyir. Ama qabaqda mənfi var. Müsbət 6 eləyir. Deməli, mənfi M'in də kvadratı. Mənfi M kvadratı. M kvadratları islah gedər. 9, 6 M'dən 8 M. Mənfi 2 M. 16'dan da 9, 7. Yəni, testin cavabı olar. 7 çıx 2 M. 7 çıx 2 M harada var? Cavab 18'də D variantı. Baxın. İndi müqayisəli şəkildə 19'u həll eləyəcəm. Lakin 19'u mən istəyirəm ki, kvadratlar fərqindən yazam. Baxın, kvadratlar fərqi biraz öncə də düsturunu artıq verdim. A kvadratı deyilə bilim, bu da B kvadratının yerində durur. Yəni, A minus B, A plus B kimi açacaqsınız. Yəni, yazırsınız bir dəfə A minus 3 minus ikinci ifadə. İkinci ifadənin işarəsi əksinə dəyişəcək. Bir dəfə də yazırsınız A minus 3 plus ikinci ifadə. Plus olanda heç bir dəyişiklik olmayacaq. Baxın, mötərizənin içərini sadələşdirək təkbətək. A, A, 2A, mənfi 3, mənfi 2, mənfi 5. A'lar isla, mənfi 3, bu da müsbət 2 uşaqlar, mənfi 1 verir. Mənfi 1'i də vurub atsaq, eləyəcək 5 çıx 2A. 5 çıx 2A harada var? 19'da A variantında var. Baxaq, 20 nömrəli test tapışırığına. 20 nömrəli test tapışırığını həll edə bilmək üçün kublar, fərqi düsturunu bilmək lazımdır. Baxın, sizə verib ki, bunun açılışında vurğun biri x minus 3-dür, digərin tabi. Gəlin, bunun aşağıdan açılışını yazaq. Necədir? X üstü 3, x-ın kubudur. 27-də 3-ün kubudur. Sonra necə edirdik? Birincinin kvadratı, hasilləri, plus 9. Baxın, deməli, əgər bu varsa, onda A-nın yerində bu ifadə görülür uşaqlar. X kvadratı, plus 3, x plus 9. Testin doğru cavabı bir variant. Yəni, bölüb də tapmaq olardı, amma ən rahatı sizin üçün məncə budur. Deməli, 64 M kubu. Bunu da sadəcə kub düsturuna görə açırsınız. Baxın, x üstü 3 nəyin kubudur? X-ın. 64 M kubu 4 M-in kubudur. Kub düsturuna görə açsanız, x plus 4 M, birincinin kvadratı, birinci ilə ikincinin hasili, plus ikincinin kvadratı. Baxaq, görə bu cavablar da var. Deməli, bu cavabda B variantında doğru cavab var. 22-yə baxaq. X minus 2, X plus 2, X kvadratı plus 4 deyə bir ifadədir. Baxın, siz əgər yaxşı fikir versəz, burada müxtəsər vurma düsturunun açılışı var. Kvadratlar fərqi. Deməli, bu nəyin açılışıdır? Bu, X-ın kvadratı çıx 2-nin kvadratının açılışıdır. Yəni, hansı ki, x-ın kvadratı çıx 4-ün açılışıdır. Aa, burada da bir x kvadratı plus 4 var. Şunlar, bunlar da birləşər, kvadratlar fərqi düsturunu açılışını əmələ gətirər. O da hansı ki, olacaq x üstü 2-nin kvadratı çıx 4-ün kvadratı. Yəni, eləyəcək x üstü 4 minus 16 deyə bir ifadə yığcamlaşdırsaq. Görə 22-də harada var bu ifadə? A variantında testin doğru cavabıdır. Baxaq 23 nömrəli test tapışırığına. Y plus 3, Y minus 3,
Yəqin ki, burada da yazıb y kvadratı plus 9. Aha. Y kvadratı plus 9. Baxın. Gəlin bunu sağda həll edeyim. Baxın, bu ikisi yenə düsturdur. Y kvadratı çıxdı 9-un açılışıdır. Y kvadratı plus 9-a da vurarsam əgər bunu, bu hansı ki eləyəcək? Y üstü 4 çıx, 81. Onda cavab B variantı olacaq. Baxaq növbəti suala. Növbəti sual 24-cü sual. Baxın, 24-cü sual birbaşa yazacağım. Siz hansı ki A minus B'nin kubu düsturunu bilirsiniz. Necə açılır? A kubu minus 3A kvadratı B plus 3AB kvadratı minus B kubu. Bu nəyin açılışıdır? Fərqin kubunun. Fərqin kubu. Baxın, indi bu ifadəyə baxın. Bir də bu soldakı ifadəyə baxın. Birincinin kubu var. A plus 1'in kubu var. Bir de 1'in kubu var. Baxın, ortada da bunların kvadratı 3 misli. 1'in kvadratı 1, onun 3 misli. Deməli, bu nəyin açılışıdır? A plus 1 çıx 1'in kubunun açılışıdır. Baxın, bu ifadə bunun kubuna atsanız, əgər fərqin kubu düsturuna görə, görəcəksiniz ki, buna bərabər olur. Bunu da biraz sadələşdirsək, mötərizənə atsaq. Birlər islah. Deməli testin cavabı A kubudur. Deməli o da C variantında var. 24-də də C. Baxın 25-ci testi uşaqlar o formadadır. Mən 26-cı test edeyim sizin üçün. 2M kvadratı çıx C'nin kvadratı bərabərdir K çıx. 4M kvadratı C plus M. Baxın burada bizə nə demək istəyir? Deyir ki, sənə ortadakı həddi vermişəm. Kənarlardakı həddləri verməmişəm. Onu sən tap. Bu nəyin açılışıdır? Fərqin kvadratı. Gəlin, onun aşağıdan açılışını yazıram. Birincinin kvadratı 4M üstü 4. Minus. Birinci ilə ikincinin hasilinin 2 misli. 2-nin kvadratı hasilini bunlara vurub. Onu da 2-yə vururum. Plus C-nin kvadratı. İndi baxın, uşaqlar, bunu vermişdir kitab bizə. Deməli, onda K-nın yerində durmuş ifadə bu birinci ifadədir. M də budur. Onda belə çıxır ki, K 4M üstü 4-dür. M isə C kvadratına bərabər. Görüm, harada var, baxın bu. Dur, baxın, A variantında mənim yazdığım cavab var. 26 oldu A. Yaxşı, 27-yə baxaq. 27-də görək nədir? 2A kubu minus 3B kvadrat üstü 2 bərabərdir 4A üstü 6 plus K plus M. Baxın, burada növbət ədləri vermir. İndi gəlin, yenə açılışını siz özünüz yazın. 4, birincinin kvadratı. Minus. Birinci ilə ikincinin hasilinin 2 misli. 6, A 6, bir də 12. 2-yə vuraram, 12. 12-dir bu. 12, A kubu, B kvadratı. Plus, ikincinin kvadratı. İndi fikir verin, kitab birinci ədə vermişdi. İkinci ilə üçüncü məçhuluydu. Deməli, K nədir? Mənfi 12, A kubu, B kvadratıdır. Bəs M nədir? 9, B kvadratıdır. Baxın, bu variantlarda var şu an. Mənfi 12... Sansı ne deyir? Deməli, hə bu. Mənfi 12 burada var. Və burada. Bizə lazımdır 9B kvadratı olan. 9B üstü 4 deyir daha doğrusu. 2-2-nin 4 deyir. Onu yazmamışıq. Deməli, 9B üstü 4. Mənfi 12 akıllı B kvadratı. Testin doğru cavabı A variantında var. Baxaq növbəti sualı. Baxın, növbəti suallar 28-də bunun kimidir. Mən 20 son olan sualı yazım. 29-u. Deməli, 29-cu sualda nə deyir? A kvadratı çıx, 3B üstü 2-nin kvadratı bərabərdir. Baxın, bunun yenə açılışını yazıram. Birincinin kvadratı, birincinin ikinciyə hasilinin 2 misli, plus ikincinin kvadratı. Nə görək, hansı hədləri gizlədib bizim üçün? Birincini verib, ikincini gizlədib, onun yerinə bir K hərfi qoyub. Deməli, K nəymiş, biz artıq tapdıq. Mənfi 6 A kvadratı B kvadratı. Bəs M neymiş? 9 B üstü 4. Bu belə. Deməli, cavab axtaraq. K mənfi 6 A kvadratı B kvadratı 9 B. Deməli, cavab A variantı olacaq burada. 30-cu testə baxaq. Baxın, 30-cu testi
vurub açmağınıza, müxtəsər ruhuna düsturu tətbiq eləməyinizə ehtiyac yoxdur. Bu cəmin kvadratını, fərqin kvadratına görə açmağa ehtiyac yoxdur. Çünki bunun özü bütövlükdə müxtəsər ruhuna düsturudur. Deyə bilərsiniz ki, nəyin açılışıdır bu? A kvadratı minus 2 vur A vur B plus B kvadratı düsturu. Fikir verin, A'nın yerində bu ifadə, B'nin yerində isə bu x minus 3 ifadə. Deməli, bu 2 x plus 5 minus x çıx 3'ün kvadratının açılışıdır. İndi gəlin mötürəzənin için sadeləşdirək. 2 x plus 5 minus x plus 3. Mənfiyə görə açdım. Bu da hansı ki eləyəcək? X plus 8'in kvadratı. Harada var x plus 8? Baxın, C variantında artıq cavabımız var. Baxaq növbəti sualı. 31-ci sual. 31 artıq götürməyəcəm, birbaşa yazacağım. Baxın, birinci 6 minus 2x gəlir, ikinci 7 minus 4x gəlir. Ortada da minusdur. Deməli, bu fərq açılışıdır. A minus 2x çıx, 7 çıx 4x'in kvadratının açılışıdır. Sadeləşdirək. Açıq. Bunu da yerini dəyişə bilərəm. Baxın. 6 minus 7. Mənfi 1 elədi. Bu da müsbət 2x elədi. Bunu yaza bilərsiniz. 2x minus 1'in kvadratı. Və yaxud mənfini önə çıxartmaq olar. 1 minus 2x'in kvadratı. O da hansı ki ilə kvadratda mənfini itirir. 1 minus 2x'in. Yəni hansı cavab varsa götürə bilərsiniz. Bu da olar, bu da olar, bu da. Bizdə ancaq A variantında bu cavabı götürüb, bunu götürürük doğru cavab olaraq. Yaxşı, 32-ci testdə 33-də eyni yolla həll olacaq. İstəyirsiniz 33-ü yazım. 33-də uşaqlar fikir versəniz, bu artıq cəmin kvadratının açılışıdır. Yəni, 5 minus 4x A-nın yerində durur. B-nin yerində nə durur? 2x plus 2. 2x plus 2-nin cəminin kvadratıdır. Mötərizəni açsanız əgər cəmə görə. Deməli, mənfi 4 müsbət 2, mənfi 2, 7 minus 2x'in kvadratının açılışıdır. Baxın, D variantında 33-də var. O zaman biz baxaq neçənci testdən. 34-cü suala. Baxaq 34-cü sualda nə deyir? Baxın, 34-də vuruqları ayırmadı. Biz ama bunu qruplaşdırıb vuruqları ayıracaq. 34. 4a kvadratı minus 4b kvadratı minus 4a plus 1. Baxın, bunu necə vuruqlara ayıra bilərik? Fikir verin, 4a kvadratı 4a bir de 1. Bunlar üçü bir yerdə fərqin kvadratını yaradırlar. Çünki bunun iki mislini burada mən görürüm artıq. Mənfi 4b kvadratını da tək saxlayıq. Baxın, bu nəyin açılışıdır? 2a çıx 1'in kvadratının. Həqiqətən də bunu açsanız görəcəksiniz mötürəzənin içi verir. Bəs 4b nəyin kvadratıdır? 2b'nin. Aha, nə alındı? Kvadratlar fərqi. A minus b, a plus b şəklində. Yəni, bir dəfə yazırsınız. 2a minus 1 çıx 2b. Bir dəfə də 2a minus 1 plus 2b. Görək, elə bir variant var mı? 2a minus 2b minus 1. 2a plus 2b minus 1. Cevab C variantında var. 34-də. Yaxşı, 35-ci suala baxaq. Sual. Fikir verin 35-də. Artıq o 3 dənəli olmağına siz fikir verməyin onun. Onun kvadrat olduğuna baxın və ortada fərq işarəsini görün. Deməli, bu kvadratlar fərqinlə açılacaq. Yəni, bir dəfə birinci ifadə çıx ikinci ifadə olacaq. Çıxma olanda ikincinin işarələrini baxın, uşaqlar əksinə dəyişirəm. Bir dəfə də birinci ifadə plus ikinci ifadə olacaq. Heç nə, sadələşdirək bunu görək nə olunur. X star isla, y, y, qaldı, 2, y, mənfi z, mənfi z, mənfi 2, z. Bura fikir verək, z-lər isla, y-lər isla, qaldı 2, qız. Və son nəticəni ala bilərik, 2-ni mötərəzə xaricinə çıxardıb, bu 2-yə vuraram, 4x eləyər, içərdə də qalar y, minus z. 4x vur, y, minus z, harada var, 4x vur, c variantında. Baxın, növbəti də onun kimi də artıq onu həll eləmirəm. Keçək 37-yə baxaq. Deməli, 2P-3
Verin, siz artık biraz dikkatli yanaşsanız bunun ikisinin de düstur olduğunu göreceksiniz. Aha, düstur. Aha. Ne düsturu? Bu kubular fərqidir. Yani 2 P'nin kubu minus 3'ün kubunun açılışıdır. Bu ise kublar cəmidir. Fikir verin, bunun kvadratı var, bunların hasili var, 3'ün de kvadratı var. Deməli bu hansı düsturdur? Birincinin kubu plus ikincinin kubu. Yaxşı. 3'ün kubları biri mənfi, biri müsbətdir. İslah getdi. 2 P'nin kubu 8 P kubu. Burada da 1 P kubu. Sonuç 9 P kubu olacaq. O da variantda D'de var. 38 de o qaydanın özünüz eləyə bilərsiniz. Mən 39 yazım. Baxın 39. Həm kublar belə deyək. Cəmindən açıla bilər. Həm də cəmin fərqin kubu ilə. Mən üstünlüyü verəcəm cəmin fərqin kubu ilə açmağa. Baxın buna cəmin kubu kimi yanaşıram. Buna da fərqin. Birincinin kubu. Ha, necə idi cəmin kubu düsturu? Burada yazım yadınıza salım. A plus B'nin kubu. A kub plus 3A kvadrat B plus 3AB kvadrat plus B kubu. Baxın bunu tətbiq edəcəm indi. Birincinin kubu. Birincinin kvadratı. Vur ikinci. Onda 3 misli 3x kvadrat. Bu sefer birincinin, ikincinin kvadratı. Birin kvadratı 1. X'a vurdum 1x. Onda 3 misli 3x. Birin de kubu 1. Baxın bu eyni ifade üstürdü. Sadece minusdur. Deməli burada iki işare değişecek. Kublar, fərqin kubunda işare necə olurdu? İkinci minus olurdu da düzdür. Yani çıxma işarəsi. Plus 3x. Bir de sonuncu. Minus 1. Birler artıq istila. Kvadratlar istila. Qaldı x kub, x kub. Hansı ki cevap 2x kub. Bir de ne var burada əlavə? 3x, 3x, 6x. Bu cevap olmaya bilər. Biz buradan 2x'ı da çıxardıq. X kvadratı plus 3. Görək var mı elə bir cevap? Baxın, iyi variantı. Testin artıq doğru cevabı var. Baxaq. Deməli, 40-cı testdə eyni qayda ilə həll olacaq. 41 istəyirsiniz, eləyim. 3 dənə də bu sualdan eyni birini də eləyək. Qalmasın çox. Deməli, yenə də buna kublar, cəmin fərqin kubuna görə açıram. Birincinin kubu. Birincini kvadrata yüksəldirəm. A kvadratı 2-yə vururam. Onu da 3-yə vuraq. 6A kvadrat. Bu sefer ikincinin kvadratı 4. 4A. O da 3-yə vururam. 12A. İkin də kubu 8. Baxın, eyni düsturun minusudur. Deməli, minusundan çıxmayla açacağım. Mənfi 6A kvadratı. Plus 12A. Minus 8. 8-dən isla. Kvadratlar isla. A kub, A kub, 2A kub. 12A ile 12A'nın cəmi 24 aydır. 2A'nı çıxardıram. A kvadrat plus 12. Baxaq, hansı variantı var? Y variantı doğru cevabdır. Baxın, 42 nömrəli test tapşırığında siz yaxşı baxsanız, bu ikisi artıq düsturdur. 42-də. Baxın, x üstü n'in kubu minus 3 üstü n'in kubunun açılışıdır. Fikir verin, bu ikisi. Çünkü bunun kvadratı var, bunların hasili burada var və 3 üstü n'in kvadratı var. Yaxşı, indi ikinci nədir? X üstü 3'in üçün yazılır. Sonra nəticə alacağım. Baxın bu x üstü 3 indi. Bu da 3 üstü 3 indi. Vurandı. A, eyni ifadənin bir çıxması, bir toplaması. Deməli bu kvadratlar fərqidir. Tək dərəcədən dəmdə. Yox, 3-cü 3 indən. Deməli onda x üstü 3-nin kvadratı, kvadratlar fərqidir dedi axı. 3 üstü 3-nin kvadratı. X üstü 6-nin minus 3 üstü, bu 3'dü, 3 üstü 6 indi, x üstü 6 minus 1 variantı testin doğru cevabı olacak. Səhv eləmirəm ki, aha, doğru, B'de de həmin variant. 43'e baxaq. 43'de deməli nədən istifadə edə bilərsiniz? Deməli, 43 artıq 11-ci siniflə bağlı bir sualdır. Hansı ki, hər hansı bir çox ədlinin vurğularından biri verilibsə, həmən vuruğu çox ədildə yerinə qoyduq da argumentin x-in. Çox ədli 0-a bərabər olmalıdır. Baxın, vuruqlarından biri nədir? X minus 4. X minus 4-ü 0-a çevirən kök nədir? 4-dür. Aparın bu kökü çox ədlinin özündə yerinə qoyun. Kx kubu minus 32-də yerinə qoysanız 4-ü 0 eləyəcək. X-in yerinə təbii ki. 4-ün kubu nə qədər eləyir? 64.
K minus 32 beraber 0. 64K'mız beraber 32'ye. K'mız da beraber 32'ni 64'e bölerim. Yani 2'de 1. K'nı 2'de 1 tapdıqsa. Getiririm K'nın yerine 2'de 1 koyuyorum. Deməli, çox ədinin köklər haqqında teoremin göre bu düsturu artıq mən yaza bildim. Aparım K'ya 2'də 1 koyuram. İndi gəlin bunu vuruqlara ayırım. Necə vuruqlara ayırabilirim? 2'də 1'i çıxardaram. 2'də 1'i çıxartmaq nə deməkdir? Bunları 2'də 1'ə bölürüm. Qalır x kub, minus 60'dır. A, kub düsturu alındı. Biz de artıq onu rahatlıqla aça bilərik. X 64 4'ün kubudur, düzdür. Hasillərim, plus 16. İndi baxın. Bu ifadəni kitab özü onsuz vermişdi. Biz bunu ayıraq. Geridə nə qaldı uşaqlar? Bir 2-də 1 qalıb burada, bir də bu qalıb. Deməli o PX-in yerində duran bunların hasiliymiş. Aha. Bunların da hasilini tapsa artıq bir cavabı tapırıq. 2-ni 4-də 1-ə vuranda 2x eləyir düzdür. 16-nı da 2-də 1-ə vuranda 8. Görün bu variant harda var. 2-də 1 x kvadratı 2x plus 8 B variantında. Testin doğru cevabıdır. Baxın, həllini də göstərim. Keçək. Sonuncu suallardan birini yazacağım. Aha, sonuncu suallar 9-cu sinifdə buraxılış imtihanlarında istifadə olmuş suallardan hansı ki birinci turda. Baxın, belə bir ifadə verib deyir vuruqları ayır. Bəzən vuruqları ayıranda, qruplaşdıranda 3-ünü 1, 2, 1, tək, 1 hədinin birini isə tək saxlayırıq. Nətər? Baxın, buradakı 3, 1 hədli. Bunlar bir qruplaşacaq. Çünki artıq mən görürəm ki, 49 7-nin kvadratı və onun 2 misli 14-ün içərisində var. Deməli, bu 7A plus 1-in kvadratıdır. A, kvadratlar fərqinlə açsam, 7A plus 1 minus B, B-ni önə də ata bilərsiniz. 7A minus B-də plus 1 yazmaq olar. 7A plus 1 plus B. Bu da oldu bizim sonuncu misalın vuruqlara ayrılması. Bu bölümə bu qədər keçərik növbəti bölməyə. Deməli, baxaq müxtəlif üsulların köməyi ilə vuruqlara ayırma testlərinə. İlk testimiz birinci test yazaq ifadəni. Deməli, A kubu çıx 4A ifadəsidir. A kubu çıx 4A ifadəsini biz necə vuruqlara ayıra bilərik? İlk öncə mötərizə xaricinə A-nı çıxardırsınız uşaqlar. A kvadratı çıx 4 qalır. A kvadratı çıx 4-ü də müxtəsər vurma düsturuna görə aça bilərik. A minus 2, A plus 2 deyə vuruqlara ayrılar. Testdə cavab hansı variantdır? D bəndi. Bu aydındır. O zaman keçək ikinci suala. İkinci sualımızda da yenə eyni ilə A-nı çıxardıram mötərizənin xaricinə. A-nı çıxardarsam qalacaq 9 çıx A kvadratı. 9 çıx A kvadratı kvadratlar fərqi düsturudur. 9 3-ün kvadratıdır. 3 minus A, 3 plus A deyə vuruqlara ayrılacaq. O da variant. D-də var. Baxaq növbəti testlərə. Növbəti testimiz 3-cü test. Hesablama əməlidir. Baxaq hesablama əməlində nədir? Hesablama yox, daha doğrusu sadələşdirmədir. Çox əlinin vurulub açılmasıdır. Üzülür sayın. Elə bir misal da. Aha. Plus Y vurulsun. 6Y plus 5X. Deməli, misalı ilk öncə köçürdüm. Plus Y. İkinci misalda deməli, siz çox ədinin çox ədini vurulub açılma qaydasından istifadə edəcəksiniz. Necə? Başlayaq vurmağa ilk öncə bu iki çox ədini. 2x-ı 3x-ə vurdum 6x-ın kvadratı. 2x-ı 2y-ə vurdum 4xy. 3y-ı 3x-ə vurdum mənfi 9xy. Mənfi 3y-ı 2y-ə vurdum mənfi 6y kvadratı. İndi bu ikisini bir-birinə vuraq. Y-ı 6y-ə vurdum 6y kvadratı plus 5xy. Plus y. Baxın, 6y kvadratları isla 4xy'dan 9xy çıxarsanız mənfi 5 eləyir. Mənfi 5 müsbət 5 aparar. Bunları da istifadə edəcək. Qalacaq 6x kvadratı plus y deyə bir ifadə. Bu da hansı divətdə var? B bəndi testin doğru cavabı olacaq. Bu şəkildə keçək. Baxın, 5 nömrəli test artıq eyni form, 4 nömrəli test eyni formadadır. Mən birbaşa 5 yazacağım. Deməli, 5-də A kubu çıx AB kvadratını deyir vuruqlara. Siz buradan nə çıxarda bilərsiniz? A-nı. A-nı çıxardarsınız, qalar A kvadratı çıx B kvadratı. Bunu da müxtəsər vurma düsturu ilə yazsaq. A çıx B, A plus B deyə bir ifadə olacaq. O da hansı ki, deməli,
A-nı çıxartdıq. A çıx B, A plus B, C variantı 5-də cavab var. 6-cı testə baxaq. X üstü 4 minus x kvadratı y-i. Baxın, buradan nə mötərizi xaricinə çıxar? X kvadratı. Kiçik dərəcəni çıxartmaq lazımdır həmişə. X kvadratı çıx, y kvadratı qalar. Siz bunu da müxtəsər normal üstünü ilə açsanız, x minus y, x plus y deyə bir ifadə alınacaq. Deməli, o da hansı ki var, B bəndində doğru cavab. Aydın isə keçək 7 nömrəli suala. Baxın, 7 nömrəli sualda 4 hədli verib, çox hədli şəklində, çox hədlidir. 4 hədli var və bizdən vurğuları ayırmamızı istəyir. B, y, minus b. Baxın, artıq göründüyü kimi bu ikisində ortaq vuruq tapa bilirik. Burada da görünür. Mən buradan a, y-i çıxartsam, qalacaq hansı ki burada y, a, y-i çıxartsam burada 1. Bunlardan mənfi b-ni çıxardamaq. Mənfi mötərizə xaricinə çıxırsa, içəridə işarə əksinə dəyişirdi. Bu olur y plus 1. Hər iki ifadədən y plus 1-i çıxardın. Nə qalacaq burada? A, y, bəs burada nə qalacaq b? Deməli, vuruqları ayırdım. İki vuruğun hasili şəklində yazdım. Y plus 1, A, Y minus B. Burada da səhv eləmirəmsə B cavabı görünür. Aha, B. 7-də belə 8-ə baxaq. Cx kvadratı minus Cx plus Dx minus D. Baxın, 8-ci ifadə misalda burada yenə də 2-2 qruplaşdırsaq. Buradan birincidən Cx-ı çıxardaram. Qalar X çıx, Cx-ın yerində 1 qalacaq. Bəs ikincidə müsbət D-ni çıxardıramsa işarə dəyişikliyi olmayacaq. X D-ni də götürəndə yerində bir qalır. Deməli, X minus 1 hər ikisində ortaq vuruqdur. Ortaq vuruğu çıxartdım. Qalacaq C, X plus D. Baxaq, hansı variantda var testdə doğru cavab. Deməli, X minus 1, X minus 1, C, X plus D. Baxın, cavab Y variantında axtardığımız variant olacaq. Sonra keçək 9 nömrəli test tapşırığına. 9 nömrəli test tapşırığı da yenə 4 hədlidir. X kvadratı plus 3x plus xy plus 3y bərabərdir. Baxın, yenə 2-2 qruplaşdırım. Buradan x-i mötərizə xaricinə çıxardıram, qalar x plus 3. Buradan y-i çıxardıram, qalar x plus 3. Hər ikisindən x plus 3-ü çıxardacam, qalacaq x üstə gəl y. Deməli, x plus 3, x üstə gəl y, x plus 3, x üstə gəl y cavabı. Daha doğrusu, deməli, bir düz köçüldüm misalı. Deməli, bəli, düz köçülmüşüm, hər şey var. O da y variantındadır, variantı artıq tapdım. Aha, 9-cu test lazım, ona baxaq. 10-cu testdə fikir verin, vuruqları ayırmadı yenə, amma içərilə də artıq 10m kvadratı, n çıx. 20mn kvadratı. Baxın, buradan göründüyü kimi 5, 50 deyil, 5-dir bu. Aha, 5. 5 ilə 20-dən siz 5-i çıxarda bilərsiniz mötərizə xaricinə. M kvadratı ilə M-dən M-i çıxardarsınız və M variantında deməli 5mn-i çıxardacaqsınız. Burada qalacaq bir dənə M. 20-ni 5-ə böləndə 4M. 5mn vur, M çıx 4N. 5mn, M çıx 4N, B variantında. Aha, bu da belə. Baxaq 16-cı test, 11-ci testdə. Deməli, 11-ci testdə 18 AB kvadrat plus 27 A kvadratı B. Buradan nə çıxardarsınız? 18-dən 27 9-a bölünür, 9-u çıxardan. Sonra A kvadratı ilə A-dan A-nı çıxardarsınız. B kvadratı ilə B-dən B-ni çıxardarsınız. 18-i 9-a bölərsəm qalacaq 2B. 27-ni 9-a bölərsəm qalacaq 3A. Görək bu cavab harada var. 9AB 2B plus 3A. 9AB plus da A variantında doğru cavabdır. 11 bu şəkildə. Baxaq 12 nömrəli testdə. X kvadratı minus 9X minus Y kvadratı plus 9Y. Baxın. Burada elə qruplaşdıraq ki, biz ortaq vuruq tapa bilək. Necə? X kvadratı ilə Y kvadratını bir qruplaşdırıram uşaqlar. Bunların ikisini bir qruplaşdırıram və mənfini, baxın bunlardan mənfini çıxardıram mötərizə xaricinə. Mənfi 9-u daha doğrusu. Burada qalacaq içəridə X işarə dəyişəcək. Çünki mənfi çıxardırsınız mötərizə önündən. Burada müxtəsər vurma düsturuna görə açılış yazsaq əgər X minus Y, X plus Y kimi yazarsam,
Və iki ifadənin də tərkibində artıq fikir verin, iki ifadənin tərkibində x minus y var. X minus y çıxardı. X plus y minus 9 deyə bir ifadə alınacaq. Görək bu hansı? Deməli, buradan x plus y qaldı, buradan isə 9 qaldı o şəkildə. Görək hansı variantda var? X minus y. X plus y minus 9. Baxın, A variantında bu axtardığımız cevab var. 12 ve A. 13 de eyni formada olduğu için 13'ü yazmıram. 14'e baxaq. 5x kvadratı çıxı 7. X minus 2 deyə bir ifadədir. Plus 2 deyə bir ifadədir. Baxın, bunu yazmaq için mən sizə belə bir qayda deyim. Əgər kvadrat çədlidirsə, onu vuruqlara ayırmaq istəyirsinizsə, hasil ve cəm şəklində vuruqlara ayırın. Deməli, bu üsul necədir? Hasili cəmi mənfi 7 ola biləcək. Hasili isə 2, 5'in, bax 2'ni 5'e vururam, 10 ola biləcək ədədlər axtarın. Cəmi mənfi 7'de hasili 10 ola biləcək ədədlər hansıdır uşaqlar? Hansı ki, mənfi 2 ilə mənfi 5'in hasili 10 eləyər, cəmi isə mənfi 7 eləyər, düzdür. Vuranda müsbət cavab alır. Deyil, adınızda saxlayaq, mənfi 2, 5. Deməli, ne edirəm uşaqlar? Artıq bunu 4 hədliyə çatdırmaq üçün 7x yazıram, mənfi 5x minus 2x. Baxın, yığanda onsuz mənfi 7x verir. Plus 2. Deməli, bir də o sxemi çəkirəm bura. Hasil cəm şəkilində yazıram. Hasili 2-ni 5-ə vururam 10. Cəmi isə mənfi 7 verəcək ədədləri axtarıb tapmaq kifayətdir. Baxın, bu ikisini bir, bu ikisini də bir qruplaşdırın. Buradan 5x-ı çıxardaram, qalar x minus 1. Buradan mənfi 2-ni çıxardaram, qalar x minus 1. Hər ikisindən x minus 1-i çıxardaram, qalar 5x minus 2. Bu da bu şəkildə bir ifadə. Artıq siz 15-i rahatlıqla özünüz həll edə bilərsiniz. Mən 16 nömrəli misala baxın. 16-da x üstü n plus 2 çıx x üstü n. Baxın, burada ortaq vuruq nədir? Elə bilin ki, bu x üstü n plus 2, x üstü n vuru x üstü 2 deməkdir. Siz buradan x üstü n-i çıxardın. Qalsın, x kvadratı çıx 1. Bunu da müxtəsər vurma düsturuna görə açın. X minus 1, x plus 1 deyə bir ifadə alınacaq. O da hansı ki, cavab C variantında var. 17-ni yazan biraz ondan fərqlidir. N tərəfdədir. Baxın, burada mötərizə xaricinə çıxardanda 16 deyil, bu da ondan indi. 18-i yazarıq. 18 daha fərqlidir. Deməli, y üstü y-mi çıxardıram. Qalır burada 1. Burada isə y-in üstü 2 qalır. Bunu da vuruqlara ayırsam nə olacaq? Y üstü y-mi saxlayıram. Bunu vuruqlara ayırıram. 1 minus y, 1 plus y deyə. Ha, bu cavabda görək harada var 17-ci testdə? Y üstü m-i çıxartdıq. 1 minus y, 1 plus y D variantında testin doğru cavabı var. Aha, deyil. Sonra 18 nömrəli testə baxaq. 18 nömrəli testdə deməli 18 nömrəli testdə y üstü 2n çıx, y üstü 2n çıx 2. Baxın, həmişə mötərizə xaricini çıxardığında uşaqlar kiçik dərəcəli dəyişəni çıxardırıq. Kiçik dərəcə də budur. Yəni siz mötərizə xaricini y üstü 2n minus 2-ni çıxardacaqsınız. İndi mən bunu buna bölürəm. Bax, y üstü 2n-i y üstü 2n minus 2-yə bölürəm. Böləndə y kvadratı qalacaq. Çünki siz bunu buna vurmalısınız ki, y üstü 2n cavabını alasınız. Minus 1. Deməli, y üstü 2n minus 2-ni yazıram. Y minus 1, y plus 1 kimi də bunu açaq. Onda testin cavabı hansı olacaq? Y variantı doğru cavabımız olacaq. Keçək növbəti səhifəyə. Aha, 19 nömrəli test tapşırığı. O da bunu bu şəkildə olacaq. X üstü 2. Baxın, burada ortaq vuruq. Balacanı çıxardacaqsınız. Kiçik dərəcəli, kiçik qüvvətli bir hədlini. X üstü 2 minus 2-ni çıxartdıq. Qaldı burada 1. Burada isə x kvadratı qalmalıdır. Bunu, bu x üstü 2-mi bölürəm buna. Bunu da müxtəsərə görə açarıq. 2-n minus 2 vurulsun. 1 minus x, 1 plus x deyə o da cavab olacaq. Bu şəkildə, yəni B variantıdır səhv eləmirəmsə, burada hə, B-dir. 20-yə baxaq. 20-ci testdə B kub çıx 8B kvadratı. Plus 16. Bu çox sadədir. Siz burada nə etməlisiniz? B-ni mötərizə xaricinə çıxartmalısınız. Çıxardaq B-ni görək nə qalır?
B'ni çıxartsaq qalacaq B kvadrat minus 8 B plus 16 deyə bir ifadə. Əgər yaxşı fikir versəz, görərsiz bu cəmin fərqin kvadratı düsturudur. Nəyin fərqinin? B çıx 4'ün fərqinin kvadratıdır. Görək hansı cavabda var. B vurulsun, B çıx 4'ün kvadratı D bəndində var. 21 də bu şəkildə olduğu üçün 21'i yazmıram. Keçirəm 22 nömrəli test tapşırığına. 22'də baxın. Deməli, yazır A kub B minus 4A. Minus 27 B plus 108 A. Baxın, biz burada ne eləyə bilərik? Artıq bunun mötərizə xaricini özü çıxarılmış şəkildə verir. Bunu saxlayın. Şuna, bu ikisindən 27'ni, mənfi 27'ni çıxardarsınız. Qalar hansı ki B, 108 deyil 27'ye böləndə 4 düşürdü, özü. Mötərizənin içində vuruqlar eyni oldu. B minus 4 A vuruğunu çıxardırsınız. Qalır A kub çıxı 27. Amma cavab bu şəkildə verilmiyor. Cavabda kub düsturunun açılışını istəyir sizdə. Açılışını yazaq da o zaman. B çıx 4 A'nı saxla. A kubu çıxı 27'nin açılışını yaz. A minus 3 A'nın kvadratı. Plus 3 A plus 9. Kub düsturuna görə açılışını yazdıq. Görək hansı variant da var. A minus 3 A kvadratı B minus 4 A. Testin cavabı A variantında var. 23-cü testə baxın, artıq o forma da həll olacaq. Biz keçək o zaman 24-cü testə. 24-cü testə 3 ədli verib. Baxın, indi mən bu 3 ədlini necə eləyə bilərəm? Buna elə bir hədd əlavə edirəm ki, baxın, A üstü 4, A üstü 2-nin kvadratıdır, bildiyiniz kimi. Bir də 1-in kvadratıdır da elə düzdür mü? Bu A kvadratı ilə 1-in hasilinin 2 mislini əlavə edirəm misalı. Baxın. A kvadratı ilə 1-in hasili neyini elə A kvadratı edir. Onun 2 mislini misala əlavə edirəm və 2 mislini çıxıram. Deyərsiniz, səbəb nədir 2 mislini əlavə eləməkdə? Artıq mən bax bu 1 və 2 A kvadratı ilə müxtəsər vurma düsturu yaradıram. Deməli, o hansı müxtəsər vurma düsturudur? A üstü 4 plus 2 A kvadratı plus 1, A kvadratı plus 1-in açılışıdır. Yerdə nə qalır uşaqlar? A kvadratı ilə 2 A kvadratı. Onları bir-birindən çıxarsanız, mənfi A kvadratı edir. Deməli, ardına baxaq ifadənin. A üstü 4 plus 1, bu A kvadratı plus 1-in kvadratıdır. A kvadratlar, ortada da fərqdir. Deməli, siz bunu kvadratlar fərqini açacaqsınız. A kvadratı plus 1, çıx A. A kvadratı plus 1, plus A deyə bir ifadə alınır. Görün, bu variant harada var. A kvadratı minus A, plus A, aha, B variantında 24-cü testdə doğru cavabdır. Bu başa düşürdüsə, baxaq 25 nömrəli suala. 25 nömrəli sualda əslində mötərizə xaricinə çıxarılıb qoyulub ora, amma mötərizənin içərisindəki vuruqlar eyni olmadığından biz yenidən onu vurub açılmasını yerinə yetirməliyik. Baxın, əvvəlcə bunları vurub açaq, görək nə alınır. X kvadratı y, minus x kvadratı, minus y kvadratı x, plus y kvadratı. Görək burada necə qruplaşdıra bilərik? Fikrincə bununla bunu bir qruplaşdıraq. Altından bir xətt çəkdiklərindən siz x, y-i çıxardarsınız. Qalar x çıx y. Bəs bunları da bir qruplaşdıraq. Deyəcəksin, əlbəttə onların ortaq vurğu yoxdur. Axı, bəs nə çıxardaq? Bunlardan mənfini çıxartsanız siz, işarə dəyişəcək müxtəsər vurma düsturu yaranacaq. Davam eləyək. X, y, x minus y yazıram. Bunu müxtəsər vurma düsturuna görə açaq. X minus y, x plus y deyə. Deməli, hər ikisində artıq ortaq vuruq görürsünüz mü? X minus y çıxardıq. O zaman x minus y-i. X minus y-i çıxartdıq. Nə qaldı? X, y burada qaldı. Çıx. Burada x plus y qalacaq. Amma öndə mənfi var. Mənfi varsa, nəyəcəm? İşarələri dəyişəcəm. Belə bir vuruqları ayırma alındı. Görək hansı variantda var. X minus y, x, y minus x minus y, x minus y. Aha, D variantında səhvələnməsi bu da bak, düzdür. Hə, artıq 26 da bu formada deyilir. 26-nı ilə bilim, 27-yə baxaq. Deməli, 36 B kvadrat çıx 4 A-yı qız minus A kvadratı minus 4X kvadratı. Bəs burada nə eləyə bilərəm? Baxın, burada artıq mən görürəm ki, 36 B kvadratı ilə qruplaşdıracağım heç bir əmsal yoxdur buradan. B yanında B ola biləcək.
ifadə yoxdur. Amma baxın, bu üçlüyü bir qruplaşdırsaq, mənfini də onlardan çıxartsam və biraz da yerdə eşiliyim, siz artıq nəyin açılışı olduğunu görə biləsiniz. Baxın, mənfini çıxartdıq. Siz artıq görürsünüz ki, bu 6B'nin kvadratı, düzdür. Bəs bu nəyin kvadratıdır? A üstə gəl 2x'in kvadratıdır. Fikir verin. Artıq ikisi də kvadratdır, ortada da fərqdir. Deməli, kvadratlar fərqdir. Açıq üstüra görə 6B, bir dəfə uşaqlar çıxmayla yazacağım bunu. Bir dəfə də 6B plusla yazacağım. Niyə bunları ara verdim? Plusla yazanda bu A plus 2x olduğu formada qalacaq. Minusla yazanda işarələr ikisinə dəyişəcək. Baxın, bu şəkildə bir ifadə. 6B minus A minus 2x. Tamam, 6B plus A plus 2x. Bu hansı variantda var? 27 C-dir də, hə? Ola bilər variantları buradan gözüm seçməyə bilər, yaxşı görməyim deyim. Siz özünüz artıq həllər düzdür, siz onlarla uyğunlaşdırıq, özünüz variantı tapa bilərsiniz. 29-u. 29-da A üstü 4 minus 6 A kubu plus 54 A minus 81. Baxın, bu biraz onun sizlərə nisbətən çətin, vuruqları ayırma kimi gələ bilər sizə. Amma yenə də qruplaşdıraq, buradan A kubunu çıxardım. Qalsın nə? A minus 6. Aha. Bəs bu 54 ilə 81 nəyə bölünür? 9-a. Qalsın A minus, belə olmayacaq. Belə olmayacaq. Çünki eyni ifadə qalmayacaq. Onda necə eləyək bunu? Bir anlıq yadımdan çıxdı. Deməli, neyini? 81 ilə A üstü 4 qruplaşdıraq o zaman. Çünki biraz öncə yazdığımda gördüm, artıq eyni ifadə qalmır. Deməli, mən səhv edirəm. Bəs buradan nəyə çıxardaq? 54 ilə 6-dan 6 anı çıxardaram. Hansı ki qalar? A kvadratı çıxdı 9. Aha, bəs bundan sonra nə eləyə bilərik? A üstü 4 çıx 81-i siz aça bilərsiniz. A kvadratı çıx 9, A kvadratı plus 9 kimi. Minus 6 vurulsun, A kvadratı çıx 9. A kvadratı çıx 9 buradan mötərizə xaricinə çıxacaq. Nə qalacaq? A kvadratı plus 9, minus 6. Aha, bu nəyin açılışıdır? Bu A minus 3, A plus 3-ün açılışıdır. Bu isə A minus 3-ün kvadratının açılışıdır. Bunları birləşdirə bilərik də. A minus 3 ilə A minus 3-ün kvadratı. Onda A minus 3-ün kubu olar. Bir dənə də A plus 3 yaranar yanında. Bu da oldu bizim 29 nömrəli test tapşırığımız. Baxaq 30-u. A üstü 4 plus 6 A kub minus 54 A. Eyni ifadədə sadəcə işarələr dəyişib. Deməli, yenə A üstü 4 ilə eşitlər biri bir qruplaşdırım. Bir başa yazıram. A kvadratı çıx 9, A kvadratı plus 9 kimi. Burada bir avantaj var ki, müsbət də öndəki vuruq. Bunlar, baxın, bunlara dalğalı xətt çəkdiklərim, ikisi bir qruplaşacaq. 6 anı çıxardaq. A kvadratı minus 9. Hər ikisindən A kvadratı minus 9-u yenə çıxardaq. Cavablar yenə alınacaq demək olar ki, ya yox. Uşaqlar, mən elə 29-u köçürdüm, 30-u köçürməkdən. Aha, A üstü 4 plus 6 A minus 54 A minus 81. Hə, burada minusdur. Baxaq. Hə, orada A üstü A kvadratı minus 9. A kvadratı plus 9. Buradan da 6 A'nı çıxartdım. A kvadratı minus 9. İkisindən A kvadratı minus 9-u çıxardıram. Onu da açıram bir başa A minus 3 A plus 3 kimi. Baxın, burada nə qalacaq? A kvadratı plus 9 plus 6. A plus A minus 3-ü yazdıq. A plus 3-ü də yazdım. Bu isə A plus 3-ün kvadratıdır. A, bu dəfə kvadratlar cəmlər birləşəcək. Olacaq, yaradacaq A plus 3-ün kubu vur A minus 3. Bu şəkildə. Baxaq 31 nömrəli testdə. 31 nömrəli testdə. Üç ədlidir. Mən üç ədli necə vuruqlara ayıra bilərəm? Bir az öncə dediyim qayda ilə. Baxın, cəmi, burada da cədvəl çəkmirəm, cəmi 3 olsun. Hasili 2 mənfi 2-yə vurun, mənfi 4 olsun. Cəmi 3 hasili mənfi 4 ola biləcək ədədləri seçin. Bu nə ola bilər? Ancaq 4 ilə mənfi 1 olardı uşaqlar. 4 ilə mənfi 1-in cəmi 3 eləyər. 4 ilə mənfi 1-in hasili mənfi 4. Deməli, mən artıq ədədlərimi tapmışam. O zaman bu ortadakı 4-3 çıxsın yerinə yazın. 4x, müsbət 4, mənfi 1 tapıb sizə uşaqlar kökləri. 4x, minus x yazın. Elə bir 4 bunun əmsalıdır, mənfi 1 də bunun. Siz yenə bu ifadəyə sadələşdirsəz, 3x çıxacaq yuxarıdakı. 2-2 qruplaşdırıram, buradan 2x çıxar.
x plus 2 qalar. Buradan mənfi çıxar. X plus 2 qalar. Hər ikisindən x plus 2-ni çıxardaram. 2x minus 1 deyə bir ifadə alınır. Baxaq, hansı variantda var? X plus 2, 2x minus 1 A variantı testin üçün cavabıdır. 32-ci testdə eyni ilə bu formada da artıq bunun neçəsini dedim. Keçin 33 nömrəli suala. 33 nömrəli sualda B üstü 3-in, 8B üstü 2-in və 16B üstü N qalır. Şuna fikir verin, bunların hamısının içində B üstü N var. Siz əgər buradan B üstü N-i çıxardarsanız, mötərizə xaricinə, B üstü N-i çıxardarsanız, buradan B üstü 2-in qalar. Burada 8B üstü N qalar, 16-ın yanında seçinə qalmaz. Bəs bu nə ifadə, bu nəyi göstərir? Bu içəri B üstü N plus 4'ün kvadratının açılışıdır. Cəmin kvadratı. Çünki həqiqətən bunu kvadrata yüksəlsəz B üstü 2, 8B üstü N və 16 alınacaq. Görək bu hansı variantda var? Cəmin üstürü. Ama B variantında doğru cavabdır. İstəyirsiniz 34-ü de yazıq. A üstü 3M plus 6 A üstü 2M plus 9 A üstü N. Baxın uşaqlar, mən neyə bilərəm burada? A üstü M-i çıxardaram da, ortaq bu da. Siz A üstü 2M-i bilirsiniz necə başa düşün? A üstü M-in kubu kimi. Və eyni ilə də A üstü 2M-i, A üstü M-in kvadratı kimi. Bir dənə A üstü M-i hərəsindən götürsək, qalacaq burada 2 dənəsi, burada 1 dənəsi və burada 9. A yenə də düstur alındı, cəmin kvadratıdır. Nəyin cəminin? A üstü M plus 3-ün kvadratı deyə bir cavab alınacaq. O da var. C variantında, artıq variantı özünüz yazarsınız. Keçək 35-ci suala. X kvadratı plus xy minus 2y kvadrat. Baxın, mən necə qruplaşdıra bilərəm bunu? Burada da biraz öncəki kvadrat üçədlidir. O qaydanı tətbiq edə bilərim. Cəmi 1, hasili mənfi 2 olsun. Hansı ədədlərdir ki, o cəmi 1 eləsin, hasili mənfi 2 eləsin? Düşünək, məncə mənfi 2 ilə, cəmi 1 eləmək 2 ilə mənfi 1. Baxın, köklər 2 və mənfi 1-dir. Cəmi 1, hasili mənfi 2. O zaman baxın, görün necə qruplaşdırıram. X kvadratı, kökün biri 2-dir. Yazıram 2xy, o birisi mənfi 1-dir. Minus xy, minus 2y kvadratı. Baxın, bu qruplaşdırmanı biz bu yolla eləsək, kvadrat üçədlər üçün, amma deyirəm uşaqlar bunu yaddan çıxartmayın. Bu ikisini bir, bu ikisini də bir qruplaşdıraq. Buradan x-ı çıxardıq, x plus 2y qalsın. Buradan da y-ı çıxardaq, x plus 2y qalsın. Hər ikisindən x plus 2y-ı çıxardarsam, qalar yerdə x minus y. Haradadır o x plus 2y? Cavab A variantı doğru cavabdır. Siləy bunu. 35 nömrəli sual. 36 da eynisidir, onu rahatlıqla yazın. 37 digərlərindən biraz çətindir, onu yazın. Baxın, belə ifadə olanda siz təbii ki, cəmin kvadratı düsturu tətbiq eləmək yoxdur burada, vurğuları ayrılmazsız oyulmaq. Bəs nə edə bilərəm buna? Buna A üstü 4 nəyin kvadratıdır? Bax, yadınıza salın, A kvadratının. 4B üstü 4 nəyin kvadratıdır? 2B kvadratının. Bunların hasilini tapın, 2A kvadratı, B kvadratı düzdür. Deməli, siz bu ifadəyə bunların hasilinin iki mislini əlavə edin ki, burada düstur yarada biləsiniz. Yəni, 4A kvadratı B kvadratını əlavə edin və 4A kvadratı B kvadratını çıxırsınız. Baxın, əlavə elədiyimizi bir də çıxıram. İndi gəlin, davamını yazın. Baxın, görünmür. Digər tərəfdən yazın. A üstü 4 plus 4B üstü 4-ün kvadratlarının iki misli, bu 2 deyil, 4-dür. Əlavə elədim və çıxdım. Və deyəcəksiniz, bu bizə nə qazandırır? Bu bizə kvadratlar fərqi düsturunu yaradır. Bu A kvadratı plus 2B üstü 2-nin kvadratı minus. Bu nəyin açılışıdır? 2AB-nin kvadratının açılışıdır. O zaman nəyə? Açar bunları düstura görə. A kvadratı plus 2B kvadratı minus 2AB. A kvadratı plus 2B kvadratı plus 2AB deyə düstur alınacaq. O da bizim testin cavabı olacaq. Deməli, bizim testin cavabı hansı variantı oldu? A kvadratı minus 2AB plus 2AB ilə fərqlənirlər. D variantı uşaqlar 37-dir. Yenə bir cavablara dəqiqli ilə özünüz baxa bilərsiniz. 38-də eyni tipli sualdır. Biz baxaq 39.
Deməli 39 nömrəli sualda baxın nə deyir? X-in kubu deyir, plus 2x kvadratı deyir, plus x minus 4 deyir. Deyir çox həddini vuruqlara ayrışında dərəcəsi böyük olan. Bizdən əslində tələb edir ki, bunu vuruqlara ayır. Ən böyük dərəcə hansıdırsa onu göstər. Baxın, rasional köklər haqqında 11-ci sinif bölməsidir. Rasional köklər haqqında teoremə görə. Əgər bir tənliyin, bir çox hədinin kökünü tapmaq istəyirsinizsə, təbii ki, bunun kökləri olmalıdır ki, siz vuruqları ayıra biləsiniz. Son həddin bölənləri, yəni sərbəst həddin bölənlərini tapın. Sərbəst həddin bölənləri nədir? Plus minus 1, plus minus 2, plus minus 4. Sərbəst həddin bölənləri ilə baş həddində böləni bir dənə 1-dir də. Yəni elə sərbəst həddin bölənini götürə bilərsiniz. Baxın, bura yazdığım vuruqlardan biri bu tənliyin köküdür. Bəs hansı kök ola bilər? Deməli, nə 4 dənə, 3 dənə qiymət çıxdı da. Ya plus minus 1-dir, ya plus minus 2-dir, ya plus minus 4-dür. Onu necə tapırsınız uşaqlar? Məsəl üçün, biri qoyuram tənlikdə yerinə. Çox həddinin kökü nədir? Onu sıfıra çevirən qiymət. Görək, hansı ödür? Məsəl üçün, biri qoydum yerinə. 1, plus 2, 3. 3 də üstə 1, 4. 4-dən 4 çıx, 0. Baxın, x-a 1 verəndə gördünüz ki, ödür. Deməli, uşaqlar, bunun köklərindən biri x minus 1-dir. Vuruqlarından biri x minus 1-dir. İndi digəri bilmirsiniz də, digəri bir px çox həddisidir tutaq ki. Digərini tapmaq üçün deməli nə etmək lazımdır? Bu çox həddini bu x minus 1-ə bölmək lazımdır. Baxın, gəlin bölək. Çox həddini çox həddiyə bölmək. Hörner sxemindən mən bunu istəyirəm yazam. Tez başa gəlsin. Hörnerimizi çəkək. 1, 2, 1, mənfi 4. Bu yazdıqlarım nədir? Hörneri bilməyənlər üçün deyirəm. Əmsalların götürüb kiçikdən böyüyə düzülür. Hörner sxemi belə bir sxemdir. Kökün nə tapmışsınız? 1 tapmışız. Bura 1 yazın. İndi diqqətlə dinleyin. Hörneri keçməyənlər üçün bir balaca çətin ola bilər. 1-i köçürdürəm aşağı. 1 birim 1 yazıram. 1 ilə 2-ni toplayıram. Bunlar toplanır. 1-in üzərinə 2 gəlirəm 3. 3-ü, baxın, fikir versiniz, əlimin 1-in burada, 1-in burada qoymuşum. Çünki 1-i 3-ə vururam. Bu vurmanı göstərmək istəyirəm sizə. Burada 3 eləyir. 3-ünə 1-i topla 4 elə. 4-ü 1-ə vur 4. Qalığa baxın 0. Bu, sonda qalan cavab qalığı göstərir. Qalıq 0-dır. Hansı köklər aldınız? 1, 3, 4. Deməli, uşaqlar, siz bax, px indi buradan silirəm. Onun yerinə çox həddə düzəldirəm. Deməli, çox həddimiz nə olacaq? 1-dir də ilk həd. Baş həddən insanı 1 olacaq. Burada kubda axı. Siz artıq kvadratla yazacaqsınız. Çünki bunu vurub açanda kub eləməlidir. Baş həddən insanı 1-dir. Sonraki həmsal nədir? 3, 3, 2. Sonraki həmsal nədir? Plus 4. Baxın. Bu ifadəni bu ifadəyə vursanız, görəcəksiniz yuxarıda çox həddini alır. Bu da deyir ki, dərəcəsi böyük olanı tap da, dərəcəsi böyük olan, baxın, bu ikincidir. Testin doğru cavabı Y variantıdır. Baxaq 40 nömrəli suala. Deməli, 40 nömrəli sualda neynəməliyik? 2x kvadratı plus 6x, bu da 11-ci sinif qaydasıdır. Deyir, vuruqlarından bunun biri 2x plus 1-dir. Yəni, bunu uşaqlar hansı ki, məntiqlə tapar ki, hə, bunu hansı çox həddiyə vurarsam, mən görəsən bu alınar. Bir tərəfdən yazmış olar, rahat görə biləsiniz. 2x kvadratı plus 6x plus 1. Amma mən bunu istəyirəm köklər haqqında teoremə görə eləyim. Əgər 11-ci sinif köklər haqqında qaydanı bilsəniz, bilərsiniz ki, baxın, bu px-a vurulacaq fərz eləyək. Bu, bunun vuruğudursa, 2x plus 1-i sıfıra çevirən qiymət nədir? Mənfi 2-də 1-dir də, düzdür. Gətirin x-in yerinə mənfi 2-də 1 qoyun. Siz rahatlıqla m-i tapacaqsınız. Çünki çox həddinin kökünü çox həddidə yerinə qoyduqda qiymət sıfıra bərabər olur. 2 vur. Baxın. Qiymət sıfır olmalıdır. Hesaba taparım. 2 vur 4-də 1. Plus 6 mənfi 2-də 5 pay vura bilərik də, düzdür mü? 2 mənfi 3. Artıq onu rahat başa düşərsin. Mən açıq şəkildə bəzən uşaqlara görə yazıram ki, sırf rahat şagirdlərimiz başa düşsün. Bu eləcək 2-də 1, minus 3, plus m. Bu 2-də 1 nədir? 0-10-da 5. 3-dən də 0-10-da 5-ə çıxdıq. Mənfi 2-10-da 5. Keçirdik o tərəfə. Müsbət 2-10-da 5 deyə bir cavab aldıq. M-imiz 2-10-da 5-dir. Baxaq 42 nömrəli sualın. 42 nömrəli sualla davam edək. Deməli, 42 nömrəli sualda 3 çox hədli verim. Mən ilk öncə o çox hədlilərin hər birinin vuruqları ayırıram. Baxın, a kvadratı plus 5a-y qız plus 3a plus 15-i qız. Baxın, burada ilk növbədə qruplaşdırma aparaq. Görək necə edə bilərik. Deməli,
Baxın, A kvadrat ilə 5AX-ı qruplaşdıraq, 3A ilə də 15X-ı qruplaşdıraq. Deməli, buradan A-nı çıxardarsam, A plus 5X qalacaq. Və gördüyünüz kimi, buradan da 3-ü çıxartsam, yenə A plus 5X qalacaq. Ortaq vuruq A plus 5X olduğundan, A plus 5X-ı hər ikisindən çıxardıram. Nə qalır içərdə? A plus 3. Deməli, bunun vuruqları budur. Vuruqları aydır. Keçək ikinci çox ədini. Baxın, sonra cavabları artıq tapmaq rahat olacaq. Deməli, ikinci çox ədini. Fikir versəz ki, deməli, 6, 2, 2 ədinin kvadratıdır. Baxın, çünki mən nəyi hesablayıram? 36, 6'nın, 6x'in kvadratıdır. 4 a isə 2a'nın kvadratıdır. Və bunların kimisi də ortada var. Deməli, bu 2a minus 6x'in fərqinin kvadratıdır. Və fərqin kvadratında vuruqları necə ayırıram? 2a minus 6x, 2a minus 6x şəklində. Davam edək 3-cü ilə. Deməli, 3-cüdə 3a minus 3ax minus x kvadrat, 12a minus 4x. Baxın, burada necə qruplaşdırıram? Bu ikisini bir bu qruplaşdıraq, bu ikisini də bir. Birincilərdən x-ı çıxardım, qalsın 3a minus x. İkinci çox hissədən isə 4-ü çıxarda bilərsiniz, qalar 3a minus x. Baxın, mötərəzənin içində eyni vuruq qaldı. Deməli, 3a minus x-ı oradan mötərəzə xaricinə çıxartsam əgər, qalacaq x plus 4. İndi gəlin variantlara uyğun cavab tapaq 1-ə, 2-ə və 3-ə. Deməli, deyir ki, x plus 4 kədlisinə bölünür. Bölünmək üçün o vuruq onun tərkibində olmalıdır. Baxın, 3-cüdə var. Deməli, 3-ə A variantı uyğundur. Sonra nə deyir? A minus 3x kədlisinə bölünür. Görək, harada A minus 3x var? Baxın, deməli, A minus 3x. Burada var mı? Yoxdur. Bax, bunun vuruqları da yoxdur. İkincidə var mı görək? İkincidə var, bəli. Çünki buradan ikini çıxartsanız siz, A minus 3x deyə bir ifadə qalacaq. Artıq içərisində A minus 3x vuruğu yaranacaq. Deməli, ona tam bölünəcək. Burada da qalacaq hansı ki? Deməli, B variantına aiddir. 2. A plus 5x kədlisinə bölünür. Baxın, birinci də var. Deməli, birinciyə C uyğundur. A plus 3 bir hədlis 2 hədlisinə bölünür. Baxın, o da var bu birinci hədlisində. Deməli, D də buna aiddir. 3A plus x kədlisinə bölünür. 3A plus x var mı görək? 3A plus x. 3A minus x var. Plus yoxdur. Deməli, bu şəkildə variantlar qarınacaq. Belə. Keçək həll edək o zaman 44 nömrəli testi. Çünki baxın, 45 nömrəli testdə bunları üçünü vuruqlara ayırıb bəndləri tapmaqla həll olacaq. 44-də nə deyir? A üstü 6 plus 3A kubu plus 2. Baxın, bu necə vuruqlara ayrıla bilər? Mən burada da bu birinci misalları köçürdüm. A üstü 4 minus A kvadratı minus 2A minus 1. Üçüncü, A üstü 4 minus A kvadratı plus 2A minus 1. Baxın, fikir versəz görərsiniz ki, burada 3-ün artıq A üstü 3-ün kvadratıdır bu. A üstü 6-dır. Yəni, bu hansı ki, əvəzləmə ilə kvadrat 3 ədliyə gətirilə bilər. Bəs burada nə edə bilərik? Bizə lazımdır cəmi 3, hasili 2 olan ədədləri tapmaq. Cəmi 3, hasili 2 olan ədədlər 2 ilə 1-dir. Deməli, siz bunu bu şəkildə vuruqlara ayıra bilərsiniz. A üstü 3, plus 2. A üstü 3, plus 1 şəklində. Baxın, həqiqətən siz bunları vurub açarsanız, solda gördüyünüz çox ədini alacaqsınız. Bəs ikincidə nə edə bilərim? İkincidə A üstü 4-ü saxlayıram uşaqlar. Bu üçlüyü bir qruplaşdırıram və burada mənfini mötərəzə xaricinə çıxartdım. Çıxartma səbəbim nədir? İçərdə müsbət yaransın. A üstü 4, A üstü 2-nin kvadratıdır. Bu isə A plus 1-in kvadratıdır. Kvadratlar fərqinə görə açarsam əgər, A kvadratı minus 2-ci ifadə, minus tusa çıxmadısa işarələr dəyişir. A kvadratı plus 2-ci ifadə, plus da isə dəyişmir. Davam eləyək ki, 3-cü ilə. Üçüncüdə də A üstü 4-ü yenə saxlayıram. Bu üçlük bir qruplaşır. Deməli, baxın, o üçlükdən mənfini çıxardarsam, əgər bu səfər fərqin kvadratı düsturu alacağım. Baxın, bu ikinci mötərizə, bu birinci A üstü 2-nin kvadratıdır. İkinci isə A minus 1-in kvadratıdır. Hansı ki? İndi gəlin, onu da kvadratlar fərqinə görə açım. Necə olacaq? A kvadratı çıx, ikinci ifadə. Çıxma olduqda dəyişir işarələr. A kvadratı plus ikinci ifadə. Bu zaman heç bir şey dəyişməyəcək. İndi gəlin görək variantlar harada var. Birincidə görək nə deyir?
Baxın, bu birinci də A kubu plus 1'dir uşaqlar. Onu da kub düsturuna görə açaq. Kub düsturuna görə açanda A kubu A'nın kubudur. 1 də 1'in kubudur. Burada da yazıram A kvadratı minus A plus 1 deyə bir ifadə. İndi gəlin baxaq variantlara. A kvadratı plus A plus 1'ə bölünür. Gəlin görək hansı da A kvadratı plus A plus 1 vurğu olsun. Baxın, 1, 2 və 3. A variantı B'nin içinin içərisində var. Bax, bu vurğu var. Deməli, A variantına uyğun 2 deyil, eləmi? 2. Aha, A variantı 2 uyğundur. Sonra A kvadratı plus A minus 1. Baxın, bu vurğu sadəcə tapmaq lazımdır. Hansının içərisində yerləşir. Üçüncü də baxın, B bəndi var. Deməli, 3-ə B uyğundur. Baxın, A plus 1-ə bölünür. Harada A plus 1 var? Baxın, birinci vurğuları ayırmada A plus 1 var. Deməli, 1-ə C uyğundur. A minus 1-ə bölünür. Bəs harada A minus 1 var? A minus 1 var mı görək? A minus 1 yoxdur. Deməli, bu heç bir variant uyğun gəlmir. A kvadratı minus A minus 1 harada var? A kvadratı minus A, baxın. A kvadratı minus A minus 1 2-də var. Deməli, 2-yə Y variantı da uyğundur. Bu şəkildə testi uyğunlaşdıra bilərik. Digər testdə ona aid bir testdir. Baxın, indi 46 nömrəli testdə baxaq. 46 nömrəli testdə 3 ifadə verir və sual verir ki, mx plus 4. Əvvəlcə, bu açıq testlərdə, uyğunlaşdırma testlərində ifadələri bir-bir həll edib, cavabını sonra tapmaq da həll verişlidir məncə. Yoxsa bircə-bircə həll eləsəniz, səhvə yol verə bilərsiniz. Deməli, bu ifadədə deyir ki, nə zaman vurğuları ayrılır, nə zaman vurğuları ayrılmır. Baxın, kvadrat üçərinin vurğuları ayrılmasına toxunmaq istəyirəm. Kvadrat üçərinin vurğuları ayrılma düsturu belədir. Baxın, ax kvadratı plus bx plus c-ni. Siz vurğuları ayırmaq istəsəz, x minus x1, x minus x2 deyə vurğuları ayırmalısınız. Yəni, kvadrat üçərinin vurğuları ayırmaq üçün ya onun diskriminantı 0 çıxmalıdır, təni hədi şəklində salıb həll edəndir, ya da ki, orada kökləri alınması üçün diskriminant 0-dan böyük olmalıdır. Ya diskriminant 0-dan böyük, ya da bərabər. İndi bunun diskriminantını tapıram. Bunun təbii x kvadratı plus mx plus 4-ü həll edə bilməm üçün bunu 0-a bərabərləşdirib köklərini tapmalıyım. Bunun diskriminantını hesablasanız m kvadratı çıx 16 edir. Və deməli bu nə olmalıdır? 0-dan böyük bərabər olanda bunun kökləri var və vurğular ayrıla biləcək. Amma 0-dan kiçik bərabər olarsa artıq kökü olmayacaq. Biz bunu həll eləsək, baxın, m çıx 4, m plus 4 deyə həll eləsəm, bu kökləri çıxacaq interval üsulundan yazıram. Mənfi 4, müsbət 4. Deməli, plus, minus, plus. Böyük 0-ı soruşur. Mənfi sonsuzluqdan mənfi 4-ə birləşir. 4 müsbət sonsuzluq aralığında bu birincini vurğulara ayıra bilərsiniz. Baxın, mənfi sonsuzluq mənfi 4, 4 müsbət sonsuzluq aralığında vurğulara ayrılır. Deməli, 1-ə y uyğundur. Yaxşı, indi vurğulara ayrılmır yeri varmı? Hansı yerdə vurğulara ayrılmır? Baxın, bu mənfi olan yerdə vurğulara ayrılmır. Yəni, artıq 4-lər bura daxildirsə, mənfi 4, 4 parçasında vurğulara ayrılmır. Harada var o? Baxın, yalnız C variantında. Deməli, burada C-də uyğundur. Keçək ikincisinə eləyək. Baxın, hər ikisinin diskriminantını ilk öncə tapıram. Diskriminant mənfidirsə, deməli, o tənliyin kökü yoxdur. Beləliklə alınmayacaq vurğulara ayrımı. 16 minus 4M deyə bir ifadə alınır diskriminantda. 16 minus 4M-i siz 0-dan böyük bərabər götürün. Mənfi 4M böyük bərabər mənfi 16. M kiçik bərabər 4-dən. 4-dən kiçik ədədlər də qeyd edeyim ki, hər kəsə rahat olsun başa düşmək. Mənfi sonsuzluqdan 4-ə qədərdir. Deməli, ikinci ifadə mənfi sonsuzluqdan 4-ə qədər vurğulara ayrılır. Baxın, yalnız mənfi sonsuzluqdan 4-ə qədər vurğulara ayrılır. Deməli, 2-yə B uyğundur. Bəs vurğulara ayrılmayan hissə ha tərəfdir. Hansı tərəfdir? Baxaq, vurğulara ayrılmır cavabı. Vurğulara ayrılmır heç yoxdur. Onun artıq yazmağa da ehtiyac yoxdur. Əksində, yəni 4 müsbət sonsuzluqda vurğulara ayrılmır. Keçək üçüncünü həll eləyək. Üçüncüdə nə deyir? X kvadratı çıx 4, x minus m kvadratı bərabər 0. Diskriminantını taparsam 16 plus 4 m kvadratı olacaq. 0-dan böyük bərabər. Bu, m-in bütün qiymətlərində 0-dan böyük bərabər olduğu üçün bütün mənfi sonsuzluq, müsbət sonsuzluq qiymətində vurğulara ayırma mümkün olacaq o zaman. Baxın, A-nın istənilən qiymətdə vurğulara ayrılır. Bura isə A variantı uyğundur. Başqa, deməli,
Yoxdur. 47-ci testdə o formada həll edilə biləcək bir testdir. Mən 48-dən birini yazmaq istəyirəm. 48-ci tapşırığa baxaq. 3x kvadratı plus 10x y plus 7y kvadratı bərabər a vur b. Sadəcə bunu vuruqlara ayırmaq lazımdır. Hansı vuruqların olduğunu tapmalıyıq. Baxın, bunu vuruqlara ayırsam 3x kvadratı plus 7xy plus 3xy deyə onu parçalayıram iki yerə. Artıq o iki toplanan şəklində yazılanda siz 3x kvadratla 3xy bir qruplaşdırın. 7xy ilə də 7y kvadratın bir. Baxın, bu ikisindən 3x-ı çıxarda bilərsiniz də düzdür. 3x-ı çıxartsam x plus y qalır. Bəs bu altında dalğalı xətt olan belə deyə toplananlardan 7y-i çıxartmaq olarmı? Olar. 7y-i çıxardarsam x plus y qalır. Ortaq vuruq fikir verin x plus y-dir. X plus y mötərizə xaricinə çıxarsa qalacaq 3x plus 7y. Baxın, bu birinci. Vuruqlara ayırdım. Keçək ikinciyə. İkincini vuruqlara ayırmaq üçün bunu t əvəzləməsi aparsanız, əgər a kubuna bir t desəniz, onda a üstü 6 olacaq t kvadratı. Yəni belə deyək də, kvadrat üçərli formasında vuruqlara ayıra bilər. Hansı ki, indi mən onu necə yazım? A kvadrat plus 2a plus 4. Deməli, cəmi mənfi 6, hasili mənfi 16 ola biləcək. Hasili mənfi 16 ola biləcək, mənfi 8 ilə 2. Düzdür mü? O zaman bunu belə yazın. A kubu minus 8. Baxın, bunun vuruqları ayrılmasını burada yazıram. A kubu plus 2. Siz əgər bunu vurub atsanız, siz yuxarıdakı ifadəni alırsınız. İndi burada kub düstur var, uşaqlar, gördüyünüz kimi. A kubu çıx 8, kub düsturudur. Kublar fərqi düsturu daha doğrusu. Kublar fərqinə görə açarsam, bunun açılışını yazarsam, A kubu, A kvadratı plus 2, A plus 4. Bu A kubu plus 2 də qalır yanında. Deməli, bunun 3 vuruğu var və o 3 vuruğu artıq mən yazdım. Bu 3 vuruğun hasili, gördüyünüz çox əlini verəcək. Üçüncüsünə baxaq. A üstü 4 plus 6 A kvadratı plus 9. Baxın, bu isə artıq hamıya məlumdur ki, müxtəsər vurma düsturunun açılışıdır. Yəni A kvadratı plus 3-ün kvadratıdır. Bəs bu cəmin kvadratı necə vuruqlar ayrılır? 2 eyni vuruğun hasili şəklində. İndi gəlin, variantlarımızı uyğunlaşdıraq aldığımız cavablara görə. Nə deyir? Deyir ki, birincidə A və B çox ədlərin dərəcələri fərqlidir. Baxın, birincidə bu mötərizənin içində də dərəcə 1-dir, ikincidə də eynidir dərəcə. Amma baxın, ikincidə A və B çox ədlisi. A hansıdır? Baxaq, bu verilib. Bu A-dır, bu da B-dir. Burada A budur, birincidir, B-dir, ikinci. Burada A budur, B-dir, budur. Baxın, A və B çox ədlilərinin dərəcəsi fərqlidir. Həqiqətən də A-nın dərəcəsi təkdir, 1-dir. Çünki burada A üstü 1-dir. Burada isə kubdur. Dərəcələri fərqlidir. Deməli, A variantı 1-ə uyğundur. 2, 3-ə baxaq. Baxın, indi ikincidə nə deyir? A və B bərabər çox ədlidir. Harada bərabər alınmışdır üçüncüdə? Deməli, 3-ə B uyğundur. A və B çox ədlilərinin sərbəst hədləri fərqli ədəddir. Sərbəst əd nədir? Burada heç bir sərbəst əd yoxdur. Sərbəst əd nədir? Dərəcəsi sıfıra bərabər olan əd. Yəni, belə sadə dinlən deyək, yanında heç bir dəyişən saxlamayan əd. Və dərəcəsinin qüvvəti sıfırdırsa sərbəst əddir. Baxın, burada sərbəst əd ikincidə 2-dir. Burada isə mənfi 2-dir. Baxın, bunlar sərbəst əddir və fərqli ədədlərdir həqiqətən. Amma baxın, burada sərbəst əddə eyni ədəddir. Deməli, o fərqli ədəddir sözü ikinciyə aiddir. Hansı ki, C variantıdır. İki variant qaldı yoxlamadığımız. Gəlin onlara da baxın. Deməli, iki variantda nə deyir? Deyir ki, A və B çox ədlərinin dərəcələri 2-yə bərabərdir. Baxın, dərəcələr 2-dir ikisində də. Deməli, 3-ə D-də uyğundur. Sonra, A və B çox ədlərinin əmsal cəmi 12-dir. Burada əmsal cəmi 12 ola biləcək budur. Baxın, bunun əmsalı 1-dir, 1-dir. 1 plus 1, 2. Bunun əmsalı 3-dür, 7-dir. 3 plus 7-dir, 10. 10 ilə 2-ni topla, 12 eləyək. Deməli, cavab Y variantı nəyə aiddir? 1-ə aiddir. Bu testdə bu şəkildə. Burada açıq testlərdir. Bunlar baxaq topludan. Bunlar da vuruqlara ayırma əsasında olacaq. Bunların keçirəm vuruqlara ayırma və vuruqlara ayırma üsulu ilə
ifadelerin ədədi qiymətinin hesablanması. Yəni burada çox ədədləri vuruqlara ayıracaq. İstəyirsiniz 54-dən birini yazın. Bunların hamısı demək olar ki eyni forma da gedir. Sonra keçək növbəti dərsə. Baxın, 2 dənə çox ədədli verib. Sadəcə Eylervin diaqramında onları təsvir eləməkdir problem. -9 x -18. Baxın, elə ilk öncə mən bunu vuruqlara ayırım üzərindəcə. Bunların ikisini bir qruplaşdıraq. Yəni bunlar sadə testlərdə olur sizlərə nisbətən. Bunu siz özünüzə rahatlıqla həll eləyə bilərsiniz. Vuruqlara ayrılır. X plus 2. X kvadratı çıx 9 deyib ifadə qalır. O da müxtəsər vurma düsturudur. X plus 2. X minus 3. X plus 3. Baxın. Mən həll eləyirəm 54-cü testi. Bu B çox hədlisi də verir. Baxın. B-də də əmsalın birini verməyib. M hərfi qoyub onun yerinə. Və sizdən tələb edir ki, M plus A plus C-ni tapın. Baxın, o Venn diagramında nəyə təsvir eləməyə çalışıb? Deməli, Venn diagramında təsvir etdiyi odur ki, baxın, A çox ədlisinin neçə dənə vuruğu çıxdı? 3 dənə vuruğu çıxıb. Onun ikisi x minus 3 ilə x plus 3. Bunlar yalnız A-ya məxsusdur. Orta hissəyə yazdığı çoxluqlarda həmişə kəsişmə olur da, düzdür mü? Deməli, bu x plus 2 qaldı da, A-da başqa vuruq qalmadı ki, x plus 2 elə buymuş ortadakı, yəni C2-ymiş. Bax, aydın. İndi baxaq, C2-dir, bizdən ikinci B-nin sırf B-yə aid olan vuruğu istəyir. O zaman necə taparıq? Biz birinci M-i tapaq. M-i tapmaq üçün nə etmək lazımdır? Bu x plus 2 həm A-ya məxsusdur, həm B-yə. X plus 2-ni 0-a çevirən cavab nədir? Mənfi 2. Deməli, siz B çox ədlisində X-in yerinə mənfi 2 qoysanız cavab 0 olacaq. Çünki onun vuruğudur, köküdür. Əgər bir çox ədlində kökünü yerinə qoyursanız cavab 0 çıxır. Deməli, mənfi 2 vur M plus 10. Baxın, M-in yerinə mənfi 2 qoyub hesabladıq. 4 minus 2M plus 10. Bərabərdir 0-a. Həll etsəm, 14 bərabər 2M. Təni 2 məhəll edir yadı. M 7-dir. Artıq mən M vuruğumu tapmışam. X kvadratı plus 7, X plus 10. M-in də yerinə uşaqlar qoyuram, deməli, 7. Bir tək A qaldı burada tapmadığım. A-nı necə tapa bilərəm? Yəni, sırf B-yə aid olan. Siz yəni, artıq B-ni bilirsiniz də nədir? X kvadratı plus 7, X plus 10-dur. Bu, B-nin vuruqlarından biri nə idi? X plus 2, düzdür. İndi sizə digər vuruq lazımdır. O hansı ifadədir ki, hasili, kvadrat üçədlik ki, hasili 10 eləsin, cəmi 7 eləsin. 2 ilə 5-in uşaqlar hasili 10 eləyər, cəmi də 7 eləyər. Deməli, bunun vuruqlarından biri də 5-dir. O zaman x plus 5 şəklində vuruqlara ayrılacaq. O zaman A-nın da, bunun da yerində x plus 5 dururmuş. Yəni A 5-dir. Bu da soruşur bunların cəmini tap. 7, 5, 12, cəmi 14. Baxaq növbətin suallara. Baxaq. Deməli, növbəti dərs vuruqlara ayırma üsulu ilə ifadələrin ədədi qiymətinin tapılması. Baxın, birinci müxtəsər vurma düsturunun kvadratlar fərqidir hansı ki? Baxaq. Bunu açıram müxtəsər vurma düsturuna görə. 82-18, 82-18, 51-49. 51 plus 49. Baxın, müxtəsərə görə açıldıqdan sonra başlayıram yazmağa. 82-dən 18 çıxarsaq, deməli, neçə eləyəcək? 4, 64. 82-dən 18 gələrsəm, 90, o da 100. 51-dən 49, o da 100. 51-dən 49, 2, 100 dər, gedər. Cavab 32 qalar. 32 var mı? C variantı. Doğru cavab. Baxın, ikinci testi o şəkildədir. Artıq ikini özünüz sərbəst yaza bilərsiniz. 3-ə baxaq biz. 3-də də 1012-nin kvadratı. Yuxarı kvadratlar fərqi düsturudur. Kvadratlar fərqi düsturuna görə onu aça bilsəm. 1012 çıx 4. 1012 plus 4 deyə açılır. Çünki orada yazıb 4-ün kvadratı. Hansı ədədin kvadratı isə mütləzənin içərisində onu yazırsınız. Burada da eləyəcək. 1012-dən 4 çıxanda 1008. 1012-nin üstə 4 gələndə 1016. 1016. Deməli, 1016 aşağıda, yuxarıda, aşağıda da 508.
508 ilə 1016 ixtisar gedir. Baxın, bunu səliqəli şəkildə yazım, rahat gör. 1008 vur 1016 böl 508. 508 ilə 1016 ixtisara gedir. 2 qalır. 2-ni də 1008-ə vuranda cavab verir 2016. Görək 2016 harda var? Y variantında doğru cavab. Baxaq, 4 eyni formadadır. 4-ü də eyni yolla gedib həll edə bilərsiniz. 5-ə baxaq o zaman. Deməli, fikir verin, yuxarı kvadratlar fərqidir. Aşağıya da baxsanız, fərqin kvadratıdır. 2 ifadənin fərqinin kvadratı. Deməli, yuxarının yerini açılışların yazın. 0,3 çıx 1,3. 0,3 plus 1,3. Baxın, uşaqlar, aşağı A kvadrat çıx 2AB plus B kvadratı düsturudur. Fərqin kvadratı. Yəni, 0,3 çıx 1,3'ün fərqinin kvadratı. O zaman ixtisarımızı aparaq, bunun biri bununla aparacağım. Qalacaq nə? 0,3 çıx 1,3 məxrəcdə, 0,3 plus 1,3'dü surətdə. Bunun cavabı eləyəcək, hansı ki 1,6 yuxarı. Aşağıda da eləyəcək, bunun cavabından bunu çıxanda mənfi 1 eləyir. Mənfi 1. Öldükdə mənfi 1,6. Harada var mənfi 1,6? Y variantı testinin doğru cavabı. Baxaq 6 nömrəli testdə. Baxın, burada yenə ixtisar istifadə edəcəm. Baxın, bununla bu eyni ifadədir. Burada 2 dənədir, burada 1 dənə, bunun 1-i apardım. Qalacaq 1,7, çıx 3,7. Sadəcə gerisi hesablamadır. Rahat şəkildə. Deməli, 1,7-nin üstü 3,7, 4. 5,4. Aşağıda isə çıxandı mənfi 2. 5,4-ü mənfi 2-yə bölək. Mənfi 2,7. Hansı variantda var? A variantı. Testin doğru cavabı. 7-ci testə baxaq o zaman. Testi kenara koyun. Aha. 7-ci testdə vurğuları ayırmadı yenə. Vurğuları ayırmıyor. O müxtəsər vurma düsturudur. Deməli, o hansı müxtəsər vurma düsturudur? Fərqin kvadratı düsturu alınacaq. Yenə. Baxın. Burada hesablama aparılmayacaq çoxdur. Sadəcə ortaq məxrəci gətirmək lazımdır. Ortaq məxrəc 144-dür göründüyü kimi hamısını. 144-ü bura 2-yə vurulmalıdır ki 144 eləsin. Tamamlayıcı vuruq 2-dir. 43-ün kvadratı minus 2 vurulsun. 43 vur 31. Plus 31-in kvadratı. Baxın, birincinin kvadratı, ikincinin kvadratı hasillərinin kimisidir. Deməli, bu fərqin kvadratıdır dediyim kimi. 43 çıx 31'in kvadratının açılışıdır bu. 43'dan 31 çıxsanız edər 12. 12'nin kvadratı 144 böl 144. O da cavab eləyəcək 1. Siz digərini artıq özünüz yaza bilərsiniz. 9'a baxın o zaman mən. Bir də hansı variantda var? A variantı 7'də cavab. Deməli, 9-cu test tapşırığında n-n 7'dir. n-k 2'dir uşaqlar. Baxın, ilk öncə sizə verilən bu çox ədədin vuruqları ayırmalısınız. Sonra yerinə qoyub hesablayacaqsınız. Baxaq. Bu ikisini bir qruplaşdıraq, bu ikisini də bir. Bu ikisindən K-nı çıxardarsınız, qalar M çıxın. Bəs burada nə edəmək olar? Buradan da mənfi M-i çıxartmaq olar. Əgər bir ifadədə mənfini mötərizə xaricinə çıxardırsınızsa, burada işarələr dəyişir. Yəni, bu müsbət çevrilir olur mənfin. Artıq mötərəcənin içərisində vurğular eynidir. N-N-i çıxardaram. Qalar K çıx M. A, indi baxın yuxarı. N-N-imizin cavabını verib. 7-dir. Ama uşaqlar K-M-i verməyib. N-K-nı verib. Əgər N-K 2-dirsə, bunun tərsi, əksi də mənfi 2 olacaq. Yaxşı, burada mənfi 2 qoyun. O zaman cavab nə olaraq? Mənfi 14. Hansı variantda var? Bir variantı testin doğru cavabı olacaq. Baxaq 10 nömrəli test tapşırığına. A plus B 5'dir. A minus C 3'dir. Sizden verib ki, AC plus B'si. Baxın, 2-2 qruplaşdırdınız.
Çiçi gruplaşdırdınız. Buradan S-ni çıxartdınız. A plus B qaldı. Buradan mənfi A-nı çıxardın. Mənfi çıxardanda nə olurdu? İşarə dəyişirdi. A plus B qalırdı. Davam edək. Vuruqlar eynidir. A plus B-ni götürün ikisindən də. Qalacaq S minus A. Bir baxaq misalımızda verilənlərə. A plus B-ni 5 verib. Alıb yerinə 5 qoyacağım. A minus S-ni 3 verib. Deməli S minus A onun əksisi daxı 3-ün əksisi olacaq. Mənfi. Mənfi 15 arada var. A variantında. Keçək 11 nömrəli test tapşırığına. Aha. 11 uşaqlar köçürtməyəcəm. Artıq bir başa həllini yazacağım uzun olduğu üçün. Baxın. 11-də məxrəc qalacaq. Bu müxtəsər vurma düsturuna görə açılacaq. Kublar fərdi xatırladım. 24 çıx 44. 24'ün kvadratı plus 24 vur 44 plus 44'ün kvadratı. Cici ikinci hissi. İkinci hissi fikir verin. Yuxarı kvadratlar fərq edin. Məxrəci de deməli neçədir? 300. Surəti kvadratlar fərqinə görə açacağım. 256 çıx 44 256 plus 44 diye. Baxaq davamına. Belə. Deməli, davamında nə olacaq? Uşaqlar, 576 elə 24'ün kvadratı deməkdir, bildiyimiz kimi. Bunlar ikisi artıq eyni ifadədə ixtisar edəcək. Nə qaldı? 24 çıx 44. 24'dən 44 çıxsaq neçə eləyər? Mənfi 20. Bunların cavabı 300 eləyir. Gedir. 256'dan 44 çıxın, 212 eləyər. Hər ikisi mənfidir. Topluyorum, işarəndə mənfi qoyuram. Harada var 232? Deybəndində doğru cavab. 12 de o tərzdə həll olunacaq. 13 nömrəli suala baxaq. 13 nömrəli sualda. Deməli, baxaq 16-cı tapşırığı. 14,5-in kubu minus 1,8-in kubu. 12,7 minus 14,5-in kvadratı. Baxın, ne inə bilərsiniz? Bunu kub düsturuna görə açın. 14,5-in kvadratı plus 1,8-in kvadratı. Aşağı isə 12,7. Minus davamını köçürdürəm. 14,5-in kvadratı minus 1,8-in kvadratı. Baxın, fikir verin. Bu 12,7 eləyir. Bununla ixtisar edildi. Geridə qaldı nə? 14,5-in kvadratı, onların hasili və 1,8-in kvadratı. Çıx 14,5-in kvadratı, çıx 1,8-in kvadratı. Fikir verin, bunlar artıq istilahçıdır. Bunlar da istilahçıdır. Geridə qaldı bu. Hasilin cavabını kənarda tapım. Deməli, 4, 32 ya da 4, 36, 3, 8, 3, 11. 1'e də vursaq, 5, 4, 1, 0, 1. 5 o da 1, 6, 2. Vergüllərini açıq 26'da, onda 1. Hansı variantda var? D variantı. Baxın, 17-ci testdə bu şəkildə həll olacaq. Biz baxaq 18 nömrəli sual. Artıq bu suallar demək olar ki, bir-birinin təkrarıdır. Birini bildiksə, o birisini rahat həll edə biləcək. Əsas odur qaydasını tuta bilək. Deməli, 73-ün kubu. 67-nin kubu. 73 vur 67. Neyə bilərsiniz burada? Kub düsturuna görə aça bilərsiniz. Cəmin kubu düsturu uşaqlar. Düsturları bu dərsdə çox mükəmməl bilmək lazımdır ki, heç bir ifadədə səhvə yol verməyin. Deməli, bunun hasili plus 67-nin kvadratı. Böl 70. Minus 2 vur 70 vur 73 vur 67. Deməli, siz nə edirsiniz? 73-ün 67-nin cəmi 140 edir, düzdür. 140 ilə 70 apararam, 2 qalar burada. Yəni nə oldu? 2 burada qaldı. Mötərizənin için köçürdürəm. Baxın. Minus 2 vurulsun 73 vur 67. İndi mən baxıram ki, burada da 2 vuruğu var bu hasildədir. O zaman mən oradan 2 vuruğu mötərizə xaricinə çıxardım. Nə qalacaq? 73-ün kvadratı. Çıx 67 vur 73. Plus 67'nin minus 73 vur 67. Ve eğer bu düsturu biraz daha yığacağım hala salarsam,
Siz artık burada fərqin kvadratı düsturunu seçə biləcəksiniz. Baxın, burada da mənfi eyni ifadədir, burada da mənfi hasildir. Yəni, 2 dənə o ifadədəndir. 67 vur 73. Və fikir verin. Deməli, bu 67-dir. Deməli, baxın, bunun kvadratı, 67-nin kvadratı 73-ün kvadratı. Ortada da olan hasillərinin kimisidir. Deməli, hansı düsturdur bu? 73 çıx 67-nin kvadratı. 73-dən 67 çıxarsam 6 eləyər. 6-nın da kvadratı 36. 36-nı 2-yə vurun. 72 cevabı var A variantında. Baxın, verəyimiz bitti. Baxaq. Deməli, 20-ci test tapşırığına. Bu 14.9 saxladım. Müxtəsər vurma düsturuna görə açın. Kublar cəmidir, xatırladıram. Baxın, bunları toplayanda 14.9 edir. Bunlar ixtisar getdi. Geridə nə qaldı? 13.5-in kvadratı. Baxın, bu ifadə var. Bunu da olduğu kimi götürdürəm. Elə ifadənin cavabı artıq görünür ki, ortada olan ifadədə alacaq hesablama. Çünki, fikir verin, burada da eyni ifadə, kvadratların minusudur, fərqidir. Çünki islah gedəcək, bunlar gedəcək, bunlar da islaha gedir. 13.5-i buraq elə 1.4-ə. 20 540 531 0 9 8 189 eləyəcək, amma mənfi ilə. Yəni vergülün iki rəqəm sayaqda 18.9. Cavabımız mənfi 18.9. Deməli Y variantı testin doğru cavabı olacaq. 21 nömrəli testə baxaq. 21 nömrəli testdə vuruqları ayırmadım. X kvadratı plus AX plus B. 3 ədlidir. Bir bu şəkildə vuruqları ayırır. Bunun mənası o deməkdir ki, uşaqlar. Bunu vurub açanda siz soldakı ifadəni alacaqsınız. Gəlin vurub açaq aşağıda. X-ın kvadratı. X-ı mənfi 5-ə vurdunuz, mənfi 5 X-ız. Saxlayaq ya da. 3-ı 2-yə vuraq, müsbət 6 X-ız. Mənfi 5 X-ız, bu da müsbət 6 X-ız. Müsbət 1 X-ız. 3-ü də mənfi 5-ə vuranda mənfi 15. İndi artıq, deməli, baxın, bu buna bərabərdir. Baş həddin əmsalı 2-dir, 2-dir. Burada x-ın qabanda nə durur? A. Burada x-ın qabanda nə durur? 1. Deməli, A 1-dir. Sərbəst ədəd nədir? B. Burada sərbəst ədəd nədir? Mənfi 15. Deməli, B mənfi 15-dir. Hasilləri mənfi 15-i 1-ə vurarsam, mənfi 15 edər. Cavab C variantı. 22-də eyni şəkildə həll olası bir ifadədir. Baxaq 23-ə. 2 vurulsun, 24, 2 tam yüzde 45'in kvadratı bölü 2, 4 tam yüzde 55'in kvadratı bölü 2, plus. 2'ni istəyirsiniz, yaxşı, mən öndə yazdım, onun bir fərqi yoxdur, öndə yazırsan, ya misalın arxasında fərqi, axırda vurulacaq onsuz. Deməli, nə inirəm uşaqlar? Burada o vurma 2'ni, başlayıram bunun hər bir həddinə bircə-bircə vurum. Baxın, 2'ni birinciyə vurarsam, 2'lər ixtisara gedər. Qalar 2 tam %45-in kvadratı. 2-ni buna vurarsam, yenə 2-lər gedər. 4 tam %55-in kvadratı. Və nəhayət 2-ni bu hasilə vursam, belə bir ifadə alıram. Əgər siz diqqətlicə baxsanız, bu cəmin kvadratıdır. Baxın, kvadratlar var, hasillərinin kimisli var. Artıq oradan bilmək lazımdır ki, bu cəmin kvadratı düsturudur. Bunların da cəmi nə qədər eləyir? 7 eləyir də, düzdür. 7-nin kvadratı nə qədər eləyir? 49. Bu da bizim 23 nömrəli test tapşırığımız. 24 də eyni şəkildədir. 25-ə baxaq. 25-i birbaşa yazacağım. 25-də deməli olanı kub düsturuna görə açıram. Baxın, kublar cəmidir. Baxın bu surət. 15 plus 85. 15-in kvadratı. Çıx 15 vur 85 plus 85-in kvadratı. Burada da yazırıq. 75 çıxı 25.
75 plus 25 kvadratlar fərqidir. Aşağıda da 100. Baxın, bunları elə verir ki, artıq 225 hamının bildiyi kimi 15'in kvadratıdır. Yəni bu ifadə ilə bu ifadə eynidir. Ciddi ixtisar. 75'in üstü 25 100 100 ilə gedər. 15 üzərinə 85 100 eləyər mi? Eləyər. 75'dən 25 çıxanda 50. Testimizin cavabı olacaq 50. 27-ci testə baxaq. Baxaq bu testdə neçə sual var? 45 sual var. Baxaq 28-ə. 28-ci sualda 3 üstü 16 minus 1. 820 vur. 9 üstü 4 plus 1. Plus 3. Baxın, 3 üstü 16 minus 1 müxtəsər vurma düsturu ilə açıram. 3 üstü 16 nəyin kvadratıdır? 3 üstü 8-in kvadratıdır, düzdür mü? Bunu yazıram 3 üstü 8. 1 də 1-in kvadratıdır axı. Baxın, bu şəkildə yazandan sonra kvadratlar fərqi ilə açanda 3 üstü 8 minus 1 plus 1. Yəni, hər ikisi kvadratdır. Aşağını köçürdək. 9. 9 üstü 4, uşaqlar, 3 üstü 4-ün kvadratıdır. Yəni, siz onun yerinə yaza bilərsiniz rahatlığının 3 üstü 8 plus 1. Bunlar ciddi ixtisara. Ay, sonra ne edeyim? Mən 3 üstü 8-i vurmaq istəmirəm. Onu da kvadratlar fərqi düsturu ilə açılışı yazıram. 3 üstü 4 minus 1, 3 üstü 4 plus 1. Baxın. 3 üstü 4 eləyər 81. 81-dən 1 çıxsanız 80. Üstünə 1 gəlsəniz 80-ci. Rahat ixtisar gedir, düzdür. Bunlar gedəcək 10, 8, 80, 10, 8, 8 plus 3. Testin cavabı 11 alınacaq. Baxaq, 29 nömrəli test tapışırığına. X bərabərdir. 3 minus kökdə 3 deyə bir ifadədir. Baxın, bu fərqin kvadratı düsturudur. İndi nə edirsiniz? X-ların yerinə aparın bu ifadəni yazın. Görək nə alınacaq. X-ların yerinə uşaqlar, bax burada da bu mötərizdə həmən yazını yazıram. 3 minus kökdə 3 plus kökdə 3. 3 minus kökdə 3 minus 3-ün kvadratı. Görün, hər mötərizə tərk-tərk baxın. Burada qaldı cəmi 3. Burada mənfi 3 ilə müsbət 3 aparar. Qalar mənfi kök altı üçün kvadrat. Bunun cavabı neyəcək? Mənfi 9. Otuz bir nömrəli suala baxaq. Bunu müxtəsər vurma düsturuna görə açsan, bu da sadə test tapşırığıdır. Sadəcə kvadratlar fərqini düsturuna görə açın. Yuxarı da eyni şəkildə 33 çıx 3. 33 plus 3. Plus 14 vur 30. Baxın, nə edə bilərsiniz? 55-dən 5 çıxın, 50. Üzərinə gəlin 5, 60. Yuxarıda 30, 36 edər. A, nə edirəm? Yuxarıda 30 vurğu görürəm ki, ortaqdır. 30-u çıxardaram mötərizə xaricinə. 60 ilə 30 gedər. 2. 50, 36-nın üstə 14 gələrəm. Neçə eləyəcək? 50. A, 50 ilə də 50 gedər o zaman. Düzdür. Aha. Baxaq, heç bir yerdə problem olmayıb. Şəhələt səhvi. 36. Bəzən videolarda yorğun olmuram. Hansı sarı rəqəm səhvi, hesablama səhvi edə bilərəm. Ona görə üzülürsən. 14, 30. Aha, düzdür hər şey. 50-lər də gedəcək. 2-də 1-də bir cavab qalacaq. Bu da bu şəkildə.